Bir daha hoş göreceğiz ve hürmeten vatandaşlarımız. Verilişlerimiz devam edir. Yine de İran'ın ve menteğede olan hadiseleri kaydanda bu danışıklar çok önemli olduğu için danışıklara kaydırıq. Ve İran'ın neft meselesi necə İran'ın öz elinde bir bela olubdur. Sayın Araz Bey, yine de sağ olun, birlikteyik. Atalardan bir söz var, deyir. Dəlinin eline bir bıçağı versen, o bıçağı özünün de qarnına soxa bilər. İndi İran da zənn eləmişdi ki, əlində bıçağı vardı, nəfti bir silah kimi istifadə edəcək. Onun o silahdan istemediği dövlətlərə karşı istifadə eləməyi hədələyirdi. İndi isə bu tərsinə düşdü, ona biz qayıt edəcəyik. Amma həmvətənlərimizdən mən qısa bir anons üçün zaman alıram. Sabahın verilişində bir qismətdə verilişimizin, yəni şənbə günün verilişi Sayın Doktor Şafur Ənsarinin və Sayın Doktor Ənsarinin iştirakı ilə bir iclas olmuşdu, bir seminar oldu, konferans oldu Washington'da. Qafqaz İnstitut Mərkəzində John Hopkins Üniversitesinin Fred Starr'ın rəhbərliyi ilə bir konferans oldu Güney Azərbaycan haqqında. Bu Amerika üniversitelerinin araştırma merkezlerinde, özellikle Washington'da birinci dəfə idi ki Güney Azerbaycan mövzusu ancak Güney Azerbaycan mövzusu olarak başka bir meseleye katılmadan gündeliğe çıkmıştı ve çok değerli bir konferansıydı. Biz de o konferansta iştirak etmiştik. Müəyyən fikirler orada danışıldı. Çok değerli bir konferanstan sonra biz bunu onun hakkında videolarımız da vardır. Sabah, şənbə günü bu haqda verilişimiz olacaq. Sayın Cavad Bey İsmail Bəli bu haqda danışacaq. Belki mən də qoşulub yardım eləyə bildim. Amma istərdim ki, sabahın verilişinin bu qismətini də indidən elan edək. Araz Bey, bir daha xoş gördük. İran əlinə bir silah almışdı ki, onunla dünyanı hədələyirdilər. İndi isə çox gülməli bir məqam gəlibdir. İranın həmin əlindəki silahı ilə onun özünü hədələyirlər. Bu çox bir gülməli bir məqamdır, çox maraqlı bir məqamdır. Dediyiniz kimi, Körfəzdə də o xəlici, bağışlayın, Təngey Hormuz da Hormuz boğazında da bu silah öz əleyhinə qayıtdı. Amma nəftdə çox pis vəziyyətdə qalıblar. Bu haqda biraz daha sizdən eşitmək istərdik. Çünki İranın var gücü ilə təlaşlarının biri budur ki, xahiş edirəm, qoyun mən nəftimi satım. Yəni bu dilə gəlib artıq. Sizin də dediyiniz kimi məntiq də deyir ki, bunlar da yaxşı yerdən tutublar. İran hədələyirdi, bu eləyəcəm, deyirlər elə. Qalıbdır pis vəziyyətdə. Bu bluff da çox ağır İrana tamamlanır. Necə olacaq bunun gələcəyi fikirliyiz? İranın neftinlə bağlı məsələni biz bir neçə dəfə danışmışıq. Bu Hürmüzlə bağlı blöfünü də qeyd etdik. Mən şəxsən gözləyirdim. Yəni İranın bu Hürmüzlə bağlı blöfünün bu cür nəticələnəcəyin gözləyirdim. Düzdür. Yəni ən azı o siyasi cəhətdən bu qədər meydan oxumadan sonra çox qısa bir vaxtda ucuza və nisiyə neft satıram. Ən azı bu söhbətin eləyəcəyini gözləmirdim. Amma qlobal bu dərəcədə təsir yaratmayacağın təxmini proqnozlaşdırmaq mümkün idi bir neçə səbəbə görə. Əvvəla, ümumiyyətlə, enerji daşıyıcılarla bağlı, neftlə bağlı belə bir məsələ var ki, deyirlər, neft həddindən artıq bahalaşa bilməz. Neft həddindən artıq bahalaşanda dövlətlərin əksəriyyəti hansı ki, külli miqdarda neft alırlar, bunlar başqa enerji daşıyıcılara yönələcəklər. Çünki neftə yönəlmənin və pul ayırmanın bir limiti var. Əgər dövlətlər görəndə ki, qiymətlər həddindən artıq qalxır, bu neft qiymətləri, neftə ödədikləri pul onlara çox baha başa gəlir, onlar alternativ enerji mənbələrinə yönələcəklər. Ya da indiyə qədər neft çıxarılması sərfəli olmayan neft yataqlarına yönələcəklər. Məsələn, xırda bir məqamı qeyd edeyim. Ta ki, Rusiya bu İranın son söhbətindən sonra biraz neftin bu qiyməti, ümumiyyətlə bu dünyada gedən proseslərdən sonra ki, bu neft
100 dolar seviyesini keçdi. İndi Sibir'deki yataqlar üçün Rusya müştəri axtarır. Deyir, gəlin Sibir'deki neft yataqlarının bir yerdə işləyək. Mən hətta vergi də almayacağım. Vergi güzəşti tətbiq eləyəcəm. Yəni İranı qızışdırır, İran dünya ilə problem yaşayır. Özü isə deyir, hətta vergi belə almayacağım. Gəlin bura sərmayə yatırın, Sibir'deki nefti çıxardaq, sataq. Hansı ki Putin'in çıxışından belə məlum oldu ki, təxminən 300 ilə 500 milyard dollar sərmayə çəkməyi gözləyir Rusiya. Bu hazır ki vəziyyət davam eləsə, yəni neftin hazır ki qiymətləri davam eləsə və ümumiyyətlə İranla bağlı da bu proseslər davam eləsə. Və yaxud Avropa ölkələrində alternativ enerji ilə bağlı nə qədər layihələr gündəmə gətirilir. Elə layihələr var idi ki, neft 20 dolar, 30 dolar, hətta 50-80 dolar olanda bu 10 milyardlarla dolar tələb elədiyi üçün bu layihələr, tutaq ki, məsələn, bordan mı istifadə olunacaq, hidrogen enerjisindən mi istifadə olunacaq, yoxsa külək enerjisindən istifadə artırılacaq mı və ya nüvə enerjisinin özünə, hansı ki təbii ehtiyatları yoxdur, enerji daşıyıcıya sahib deyirlər, o ölkələrin yönəlməsi. Yəni, onlar bu 10 milyardlarla dolar tələb elədiyi üçün əlavə istiqamət dəyişməkdir. Yəni, neftdən, qazdan deyil, onlardan istifadə eləmək. 10 milyardlarla dolar yeni sərmayə qoyuluşu tələb elədiyi üçün ona meyil eləmirdilər. Amma neft əgər İran iddia elədiyi kimi 150 dollara gedib çıxsa, onda onlar alternativə meyil eləyəcək. Onda bu dəfə neft satanlar müştərilərini itirməmək üçün neftin qiymətini aşağı salacaqlar. Ki, yəni heç olmasa 120 dollardan sataq da bu istiqamətini dəyişib başqa bir enerji mənbəyindən istifadə eləsə, nefti ona 120-yə də sata bilməyəcək. Yəni bu müxtəlif bu sadaladığım və sadalamadığım amillər nəzərə alınanda neftin fantastik qiymət artımı təxmin olunmur. O qədər real görünmür. Qısa mərhələ üçün bəlkə ola bilər. Çünki o texnologiya dəyişikliyi vaxt tələb eləyən məsələdir. Qısa vaxt üçün belə bir şey ola bilər, amma bu uzun müddətli onsuz da mümkün görünmür. Üstəgəl, İran deyirdi ki, neftlə onu hədələsələr Hürmüz boğazını bağlayacaq. Hədələnməyi qoydular bir kənara, konkret addımlar atılıb, yenə Hürmüzlə bağlı İran heç nə eləmir. Hürmüzdə İranın düşmən saydığı gəmilər burnunun dibində fırlanır, yenə heç nə eləmir. O gəmilər yəqin ki, orada İrana bu mərhələdə nəsə eləmək üçün gəlməyiblər. Çünki indi onlar da Hürmüzün bağlanmağında o qədər maraqlı olmazlar. Ümumiyyətlə, heç vaxt bağlanmağında maraqlı olmazlar. Amma bağlanacaqsa da indi bağlanmağında maraqlı olmazlar. Çünki bayaq qeyd etdiyimiz o Hürmüz vasitəsilə neft satan və neft alan ölkələrin bu alternativlərini təmin eləməyini istəyirlər. İranın neftlə bağlı irəli sürdüyü o diğer blöfte əslində, yani Əhməd Nejadın açıklaması, o da əslində karşılaşabileceği o riskten sigortalamaq məqsədini güdür. Yani bu dəfə də meydan oxumur ki, yani xaricə meydan oxumur, ümumi meydan oxuyur. Yani demir ki, yox, heç kim eləyə bilməz ki, biz neft sataq. Deyir, istəyirsiniz 2 ildə almayın, bizə heç nə olmaz. Ama biz bilirik ki, nəinki 2 il, kısa müddətli satışdakı problem ona nələrə başa gəlir. Özünün o ucuz qiymətə neft satma təşəbbüslərindən də bunu görürük. Yəni neft blöfü Hətta İran. belə deyək də, qısa müddətdə satışların problem olacağının danışılması. Yəni İranın hələ tamamən neftinin embargosu hələ başlanmayıb. İyun ayında başlanacaq. Hələ Bəli. başlanmadan bu qədər buna problem vardı. Bəli. Tam tətbiqi Bəli. ki, Avropa Birliyinin, yəni Türkiyə o prosesə nə qədər qoşulacaq, Yaponiya, Koreya nə qədər qoşulacaq, onlar da hələ tam qoşulmayıb. Yəni Avropa Birliyi tam tətbiq eləməyə başladıqdan sonra Yaponiya, Koreya, hansı ki Qərblə müttəfiqdirlər, eyni zamanda Türkiyə qonşu olmasına baxmayaraq biz gördük ki, İranla bağlı problemlər yarananda Türkiyə də bu addımı atdı. Və onu da əlavə eləyək ki, Türkiyə o ölkə idi ki, onun bu prosesə demək olar ki, qoşulmağın heç kim təxmin eləmirdi. Yəni, ümumi fikir bu idi ki, yox, Türkiyə o qədər bağlıdır, öz neftinin, idxal elədiyi neftin çox böyük əksəriyyətin İrandan idxal etdiyi üçün
ve iqtisadiyyatı da həssas iqtisadiyyatdır. Həm xammala bağlılığı var, həm valyuta ehtiyatı güclü deyil. Yəni valyutaya da ehtiyac var. Ona görə yəqin həm də qonşudur, xarici siyasətində də ən azı hazır ki, Xarici İşlər Nazirliğinin o sıfır problem konsepsiyası var. Eyni zamanda İranla da çalışır ki, tarixən mümkün qədər yola geçsin. Bu, xüsusən yaxın tarixdə problemləri münaqişə ilə yox, danışıqla həll eləməyə çalışır. Bu ölkə belə İranın neft ixalatında məhdudiyyət tətbiq eləməyə başladı. Gələcəkdə bunu hansı səviyyəyə gətirəcəyi məlum deyil. Yəni bu İran neftlə bağlı siyasətdə silah kimi istifadə edə bilmədi. Əksinə o silahla İranın özünü vururlar hal-hazırda. Bu da İranın məncə ümumi siyasətinə təsir eləyəcək. Amma bayaq o fasilədən əvvəlki çərçivə daxilində qeyd eləyirəm. Məntiqli düşünən əhəmiyyətli qüvvələr daha fərqli addımlar atmağa çalışacaq. Amma məntiqsiz düşünənlər yəqin ki, məntiqsizliklərini davam etdirəcəklər. Onların fəaliyyətin proqnozlaşdırmaq olmur. Yəni belə bir söz var. Ağlın yolu birdir, axmaqlığın yolu isə çoxdur. Onların hamısını saymaq olmur. Bəli. Bu təzadlara qayıdaq bir daha bu məsələdə, sonra Qırğızıstan prezidentinin danışığına da bir diqqət ataq. Hər bir ölkədə böhran olanda, ümumiyyətlə bu tək böhran ölkə üçün deyil, məsələn bir qrupun arasında böhran olanda, bir partiyanın içində böhran olanda, ailənin içində böhran olanda, dostların arasında böhran olanda, ölkələr arasında böhran olanda, həmişə həm də bu böhranın və ya o qarmaqarışıqlığın bir ziyanı da həmin o qrupun öz içinə qayıdır ki, burada günah kimdədir? İndi İran bir böyük böhrana doğru, böhranın içindədir və o getdikcə böyüyür. Böhran ya və ya bu qarmaqarışıqlıq və ya çox ağır bir vəziyyət, belə deyək. Bu böhranın, bu nə İranın nüvə silahının danışıqlarının çox ağır getməsi, İrana ambargonun çoxalması, doların belə deyək, tək dolar deyil. İran tüməninin pulunun valutasının dəyərinin %50-sinin əldən getməsi, qonşularla demək olar ki, artıq da dostluqların çoxunun aradan getməsi, Türkiyə ilə o cümlədən Azərbaycanla və s. Yəni Ermənistandan başqa qalmayıb dostum. Ermənistandan başqa bəli. Yəni hər tərəfli bir fişar altında, baskı altındadır və bu baskı məntiq deyir ki, rejimin öz içində də çatdağı böyüdəcək və öz içində də bunlar aralarında düşmən axtaracaqlar və ya düşmən deməyək, günahkar axtaracaqlar ki, sən belə eləməsəydin bu yola gedə bilməzdin. Məsələn, Xameneyi təxmin vurulurdu ki, Rəfsəncanını tamamən dövlətdən kənarlaşdırmaq istəyir və o yolda gedirdi. Məsələn, Rəfsəncaniyə qarşı Əhmədinəcadı başa gətirmək, sonra Rəfsəncaninin məclisi Xobreqanın rəhbərliyindən çıxartmaq, sonra Rəfsəncaninin uşaqlarının biri indi ölkədən çıxıbdır, o biri qızını məhkəməyə verdilər və s. Yəni Azad Universitetdəki Rəfsəncanın əlində idi İranda şəbəkə, onun əlindən çıxartdılar və bir çox onun ixtiyaratını məhdudlaşdırdılar. Bir qalmışdı məsləhət-i nizam və ya nizama məsləhət verən şuranın rəhbəri kimdir, Rəfsəncanıdır. Onu da əlindən alsaydılar, artıq da Rəfsəncanı bitirdi və o olacaqdı. Amma Xameneyi son dəqiqə çox hamının gözünün qabağında şok bir addım atdı. Rəfsəncanını eyni yerində qalmağına imza atdı, saxladı. Çünki Əhmədinəcadın bu dəli siyasəti eyni zamanda bütün nizamı təhlükəyə salır və Xameneyi özü də bilmir ki, burada hansı addım atmaq lazım. Ona görə də heç olmasa Rəfsəncanını iş başında saxladı. Rəfsəncani də açıq aydın keçən həftə nədən biz Amerika ilə müzakirə eləyə bilmərik dedi. Biz onunla müzakirə eləyib məsələni gərginlikdən çıxartmalıyıq dedi. Bu da Xameneyinin düz öz dediyinin əleyhinədir. Xameney deyir ki, onlara itminan yoxdur, onlarla müzakirəyə heç o qədər də ehtiyac yoxdur. Bu böyük şeytandır, bizi nizamı vurmaq istəyirlər və s. və s. Amma eyni zamanda Rəfsəncan düz onun əksini deyir və dediyiniz kimi Xameneyinin tərəfindən də nümayəndə göndərilir ki, gedin Amerika ilə danışın.
Bu qərb dövlətləri deyəndə Amerikadır yəni başda əsas. Və bunun üçün də içəridə görünür ki, sizin dediyiniz biraz əvvəl iki dəfə də ona işarə elədiniz. O qüvvələr arasında o nisbətən ağıllı davranmağa çalışanlar biraz özlərinə indi imkan yarada biliblər. Siz necə görürsünüz və bu ziddiyyət nə qədər böyüyə biləcək? Bu mütləqdir ki, İranın nüvə silahına sahib olma arzusu İran üçün iqtisadi, siyasi, hərbi dəhşətli risklər yaradır. Eyni zamanda bu istiqamətə biz keçən verilmişdə daha geniş danışdıq. Bu istiqamətə xərclədiyi o enerjisi, maddi resursunu fərqli bir istiqamətə xərcləsəydi, qat-qat daha böyük uğurlar əldə edərdi və itkiləri də olmazdı. Bunu İranda yəqin ki, dəyərləndirə biləcək insanlar var və onlar siyasi mexanizmlərdə kifayət qədər üstün mövqeyə sahibdirlər. Burada əhəmiyyətli məqamlardan biri də bəlkə Xameneyi də öz gücünü əvvəl kimi görmür. Əhməd Necadla müqayisədə nəzərdə tutmuram bunu. Şübhəsiz ki, Əhməd Necadla müqayisədə güclüdür və son proseslərdə o siyasi böhran yarananda da ona lazımı dərsi verdi. Amma rejimin ölkə daxilində və rejimin dünyada özünün də şəxsi, bu onun sağlamlığıyla bağlı ola bilər, şəxsi siyasi gücü ilə bağlı ola bilər, onu qapalı ölkə olduğuna görə sadəcə özü və yaxın ətrafı bilir. Amma məncə özünün gücünü də əvvəlki kimi görmür. Və özünün gücünü də əvvəlki kimi görməyəndə güzəştə meyillilik artır. Yəni güzəştlə bağlı addımlar sadəcə məntiqdən qaynaqlanmır. Eyni zamanda özü, yəni rəqiblərinə qarşı, daxildəki rəqiblərinə qarşı üstün olsa da rejimin qarşısında duranlar, istər ölkə daxilində, istər xaricdə, onlarla müqayisədəki gücsüzlüyü və təxmini deyirəm ki, öz şəxsi sağlamlığınla bağlı gördüyü gələcəyi daha güzəştə meyilliliyi artırır. Bu çərçivədə məncə müəyyən addımlar atılacaq, çox güman ki. Burada eyni zamanda Rusiyanı yenə nəzər almalıyıq. Rusiya bu prosesdə İrana hansı siyasi istiqamətlər verəcək, hansı siyasi meyillər yaradacaq, hansı siyasi vəədlər verəcək və hansı siyasi dəstəklər verəcək. Yəni, bu istiqamət və vəd ayrı bir məsələdir, dəstək ayrı bir məsələdir. Yəni, bu ikisində, bu istiqamətlərdə hansı addımlar atacaq, onlar da əhəmiyyətli olacaq. Əgər Rusiya Suriyadakı proseslərin ömrünü uzatmaq barədə ya da qərbə haradasa fərqli problemlər yaratmaq barədə ya da İrana çox konkret hərbi kəşfiyyat dəstəyi vermək barədə, məsələn, S-300-ləri hansısa formada çatdırmaq barədə vədlər versə, ya addımlar atsa, bu rejimin müqavimətini artıra bilər. Bunu da mütləq nəzərə almalıyıq. Amma indi görünən odur ki, çünki Rusiyanın da başqa dərdləri var, başqa problemləri var. Rusiya özü də mütləq güc sahibi deyil. Rusiya da Liviyada nəyə görəsə məcbur qaldı, güzəştə getdi. Suriyada bəlkə nəyə görəsə məcbur qalıb güzəştə gedəcək. İranla bağlı addım atanda öz maraqlarını da nəzərə alır. İranın sabah özü üçün yarada biləcəyi təhlükəni də nəzərə alır. Eyni zamanda Rusiya İrana israrla kömək eləyəndə kimlərsə də Rusiyaya problem yaradanlara daha çox kömək eləməyə başlayır. Rusiya onu da nəzərə alır. Yəni bu çərçivədə Rusiya yox, İran mənim üçün hər şeydir deyib İran üçün əlindən gələni eləməsə İran birinci hissədə dediyimiz güzəştli mövqeyə çox yaxınlaşacaq. Çünki başqa qaçarı yoxdur. Suriyadakı proseslərin gedişatı da, İran ətrafındakı hərbi həlqə də, İranın öz qonşularından bağlı o yersiz siyasətinin nəticələri də, xüsusən iki müsəlman qonşusu Azərbaycan və Türkiyə ilə bağlı atdığı addımların əks nəticə verməsi, Azərbaycanda bu yaxınlarda da yenə İranla əlaqəli bir silah və narkotika qaçaqçılığınla məşğul olan bir qrup daha həbs olundu. Dünən bununla bağlı Azərbaycanda dövlət səviyyəsində açıqlama verildi. Ərəb dövlətlərindən onsuz da problemlər bilinir.
ideoloji farklılık vesaire makamları var. Üstelik arazi mübahiselerinin devam edilmesi, ilk defa İran prezidentinin Arabistan'ın mübahiseli hesap elədiyi, hatta özünün hesap elədiyi adalara resmi sefere gitmesi, yani Əhmədnəcad'ın problemi daha da gerginleştirmesi, yani bütün bu gerginlikler fonunda məntiq güzəşt tələb edir. Eyni zamanda Xameneyi ilə bağlı yaranmış mənzərə, sizin qeyd etdiyiniz Rəfsan Zahi ilə bağlı attığı addım da bəlkə elə ona, həm də ona hesablanıb. Yani özü zəifləməyə doğru gedərkən balansı korumak. Yani çünkü Əhmədnəcadın karşısında durabilecekleri bir vurup sıradan çıkardırdı. Əhmədnəcadın karşısında durabilecekleri bir vurup sıradan çıkardan da özüne karşı yönelerini de gördü. Ki Əhmədnəcad özüne karşı yöneldi. Bu mənzərə fonunda Rəfsan Zahi ilə bağlı attım da məntiqlidir. Ve Rəfsan Zahi ilə bağlı attığı addım sadece Əhmədnəcadın güclənməyindən yaranabilecek korkunu göstermir. Hem de bence özünle bağlı da bugün az veya çok derecede malum olan o tehlikeleri ortaya koyuyor. Aynı zamanda sağlamlığından bağlı. Bence bu mənzərə fonunda biz İran'dan sabah hansısa güzellikle attım gözlemeliyiz. Bəli. Çox təşəkkürlər Araz bəy. Biz bir başqa bir məqama keçək. Qırğızistan prezidenti Atambayevin məşhur danışığı və ümumiyyətlə Türk dünyasını qaydırıq. Bu haqda istərdim əvvəl sizdən eşidək onun o məşhur danışığı Türk dövlətləri arasında, xalqları arasında müəyyən ciddi demək ən azı dil baxımından danışıqların gedişatı haqqında. Buyurun siz başlayın və eyni zamanda biz telefonlarımızı da açıq qoyuruq. Bəlkə bir-iki telefonda qəbul edə bildik. Buyurun, Bəli. telefonlarımız təqribən bir 10 dəqiqədən açıq olacaq. Buyurun lütfən. Əslində Qırğızistan və Qazaxıstan bu Türk dünyasının inteqrasiya prosesində çox maraqlı ölkələrdir. Bunlarda həm qədim Türk adətləri və Türk adları SSR keçmişinə baxmayaraq daha yüksək səviyyədə yaşadılır. Yəni o Türklərin müxtəlif adətləri və adları. Eyni zamanda bu iki ölkədə Rus əhalinin çoxluğu səbəbiylə Rus dillilik yüksək səviyyədədir. Yəni bu ölkələr hətta digər bəzi Türk respublikaları tərəfindən bir qədər bunlara soyuq baxılıb ki, bunlar niyə çox Rusça danışırlar? Hətta bu ölkələrdə öz ana dili bilməyən çoxlu vətəndaş yaşayır, hansı ki onlar daha çox Rusça danışırlar. Ama Atambayev bu mənada müsbət nümunə qoydu ortaya. Aslında indi mövzumuzdan kənarda ama mən mütləq qeyd etmək istəyirəm. Son illərdə Nazarbayevin de Türk dünyasının inteqrasiyasından bağlı attığı addımlar, Türk dünyasının inteqrasiya prosesində ortaya koyduğu təkliflər və buna konkret büdcələr ayırması, Qazaxıstanda Türkistan adlı bir şəhərin salınması, bunlar çox əhəmiyyətli addımlar idi. Atambayev nümunəsində biz Qırğızıstanla bağlı bu dəfə müsbət addımlar görürük ki, Qırğızıstanda bir mənfi keçmiş də var idi. Hər nə qədər ziyalı bir insan da olsa Əsgər Akayevin dövründə Evet. Türk dünyasının inteqrasiyasına bir qədər soyuqluq və bir də Ermənistanla bir qədər onların münasibətləri olmuşdu. Akayevin oraya səfəri və bir qədər silah satışı. Bunlar Türk dünyasının inteqrasiyası baxımından bir mənfi nümunələr kimi yadda kalmıştı. Kurmanbek Bakıyev'le bir müsbətə doğru gedişat başlamışdı Kırgızistan'da. Atambayev'le birlikte demek olar ki Türk dünyasının inteqrasiyası için bir simvol, bir ışık görünür Kırgızistan'da. İster onun Türkçe çıkış eləməsi, yani Azerbaycan Türkçesinde de, Türkiye Türkçesinde de çıkış eləməsi, hoş bir simpatiya yaratabilecek bir tarzda danışması. Aynı zamanda Türk dünyasının integrasiyası için çok istekli olması, konkret teklifler ortaya koyması, konkret davetler de demek olması, yani davetler seslendirmesi. Evet. Ta ki Azerbaycan indiye kadar sermaye koyuluşunda Türkiye'ye müeyyən tarzda sermaye koyurdu neft sanayisinde. Artık Kırgızistan'da da Azerbaycan'ın neft ayırma zavodunu dikmesinden bağlı teklif gündeme geldi ve konkret adım atılacak. Bu
uğurlu bir körpü kuracak. Çünkü Kırgızistan sermayeye ihtiyacı olan bir Türk Respublikasıdır. Yani diğer Türk Respublikalarının mukayesede Kırgızistan'ın tabii ihtiyaçları o kadar çok değil. Yani sermaye koyuluşu Kırgızistan için ehemmiyetliydi. Ama bu sermayenin Azerbaycan tarafından koyulması daha da ehemmiyetliydi. Yani bir Türk Respublikası'nın sermayesini çekir Kırgızistan öz ülkesine. Bakı'da ister parlamentte, ister prezidentle geçirdiği görüşlerde istifade edildiği ifadeler, danışık terzi, Türk dünyasının integrasyasına hususi vurgu ise bu bayağı kaydettiğim kimi numune sayılabilecek bir terziydi. Yani bir tövlükte bütün Türk devletlerinin rehberleri için bence numune sayılabilecek bir terziydi. Hem ifade terzi hem istifade edildiği ifadeler. Yani danışık terzi, kardeş ülkenin lehçesinde danışması, aynı zamanda o Türk dünyasının integrasyası için çok samimi tonda ettiği müracaatler. Bunlar bence mutlak diğerleri için numune olacak ve uğurlu neticeler verecektir. Aynı zamanda bu Ermeni lobisinin vaktiyle Rusya vasıtasıyla Kırgızistan'la Azerbaycan arasında ve Kırgızistan'la Türk dünyasının diğer ülkeler arasında hususen Türkiye ve Azerbaycan arasında yaratmak istediği provokasyonu da tersine çevirdi artık. Ve eğer iki Türk devletinin liderleri samimi olarlarsa, hoş niyetle birbirlerine doğru adımlar atarsa, hiçbir üçüncü provokasyonun, o provokasyon ister Rusya numunesinde büyük ölçü olsun, ister Ermenistan numunesinde küçük ölçü olsun, eğer bu devletler samimi idilerse o provokasyonun katı netice vermeyeceğini de sübut etmiş oldular. Bence bütün bu manalarda çok uğurlu seferiydi ve inşallah diğer devlet başlıkları için de numune olar. Devlet başlıkları diğer ülkelere gidende onların lehçelerinde çıkış ederler ve bu cür samimi çağrışlar ederler ve adımlar atarlar. Bəli, çox təşəkkürlər Araz bəy. Atambəyevin çıxışından sonra hər hansı Türk dövlətləri tərəfindən həm dövlət səviyyəsində və ya ictimai baxımından reaksiyonları necə görürsünüz? Bu tabii ki bütün Türk dünyasında müsbət karşılandı. Resmiler o kadar açık mövqeler bildirmirler. Tabii ki bu Azerbaycan'la Kırgızistan arasında olan meseledi. Düzdür, Kırgızistan ve Azerbaycan resmilerinin çok müsbət yanaşmaları var. Ben diğer Türk devletlerine nezaret tuttum. Ama ümumiyyətlə diğer Türk devletlerinin mətbuatında da, ictimai xadimlerinde de, siyasi xadimlerinde de buna çok müsbət reaksiya oldu. Aslında Atambayev hele baş nazirken Türkiye'ye geçirdiği seferde de prezident kimi Türk resmilerinden geçirdiği görüşlerde de buna okşar jestler elemişti. Ve o Türk dünyasında da çok müsbət karşılanmıştı. Yani samimi ve ortaklığı aparabilecek samimiyeti nümayiş ettirmesi müsbət karşılanmıştı. Ona göre Bakı'daki görüşü de, Bakı'daki çıkışları da Türkiye medyasında da, Orta Asya medyasında da Özbekistan'ı təəssüf ki, bundan bir kadar kenarda saklamak mecburiyetindeyiz. Ama Kazakistan ve Kırgızistan medyasında bunun nece müsbət karşılandığını, simpatiyayla karşılandığını gördük. Bəli, təşəkkürlər. Biz Tehran'dan bir telefon qəbul edək Sayın Araz bəy. Bilirəm vaxtımızdan Bəli. Az qalıb. Tehran'dan Mən bir buyursun. şey soruşum. Bəli, buyurun. Alo. Tehran'dan. Cənab Əhməd bəy, alıcı yaxşıdır. Təşəkkür, buyurun Tehran'dan. Alo. Bəli, buyurun. Səsim aydındır. Aydındır, buyurun lütfen. Təşəkkür edirəm. Mən neçədən sualım vardı əziz o ustadımızdan. Buyurun. Biri istəyirəm soruşam. İnşallah ki Türk orta dili yaranacak Türk dünyasının ortasında bu hangi lehçe olacak? Bizim Azerbaycan lehçe olacak, Türkiye lehçesi olacak ya mesela Türkmenistan, Üzbekistan falan hangisinin lehçesi olacak? Biri bunu istedim soracağım. Ben. İkinci sualım da budur. Ben bir Türk, Azerbaycan Türk'ü güneyli. Söylüm var, efendim geleceğim Bakı'da öz vatandaşlığımızı alalım. Aya onlar ben mesela gidemeyeceğim Türkmenistan'da, Üzbekistan'da, Kazakistan'da bize vatandaşlık verirler. Türkiye'de de verirler. Kim onu da soracağım. Üçüncü naklet istedim soracağım. Aya göre bu sabah bir gün İstanbul'da diyalog var. İran'ın garbin ortasında. Evet. Aya bunlar barıştalar.
biz neyinizdir? Biz bu barışmanın eserinde, biz gene İran tercihinde, bizim tercihimizde biz Suriye ayrılak. Bizim önde, ben siz önderlerimizden soruşuran biz gene hareketimize devam ediyor. Biz bizim milletimiz ister budur. Karşı eden bir ruh bize bizim harekete verin ki biz hareketten kalmayalım. Amerika gelip burada oturur, otursun. Biz azatlı ve sihir. Bize ne var İran olana ne? İran bizim yerimizi işgal edeyim. Partiler bizim torbadan cehennem olan. Dördüncü sualım da vardı Ahmet Bey sizde. Karşı eden ben bir yetişemedim. Bizim milli ikinci temiz, yani traktör temiz. Birinci dünya sahinde öyle gök var canım. Altın bayrağımız önünde. Ona sahnem kurban. Hayat bir traktör mahsul kazandı yaşıyor. Yaşasın Azerbaycan, yaşasın Azerbaycan. Veren olsun İran, veren olsun İran. Çok teşekkürler. Bəli, bu günleri bildiğimiz, çoxumuz bilirik ki, təbrik deyək, traktör temi kazandı 2-0. Və şəhərdarı ilə də o biri tim elə bil ki 1-1 oldu ya 0-0, hər halda bərabər qaldılar. Və bu haqda yəqin ki Cavad bəyin özünün proqramı olacaq sabah. Traktorla bağlı proqramları Cavad bəy aparır, yəqin ki sabah buna da işarə edəcək. Buyurun Sayın Araz bəy, sizin də bir sualınız, bir şey soruşurdunuz elə bil ki bir Araz bəy. Əlavə eləyəcəm sonra. Mən də elə traktordan başlamaq istəyirəm. Çünki traktor bütün Azərbaycan mübarizəsinin simvoludur artıq. Və inşallah o traktorun uğurları hər nə qədər ona müəyyən oyunlarla mani olmağa çalışırlar, tərəfdarlarını cəzalandıraraq ya hakimlər tərəf tutaraq. Biz SSR vaxtı o Sovet İmperiyasında biz də onu bəzən görürdük. Azərbaycanın quzeyin futbol timinə, futbol komandasına haqsızlıqlar eləyərdilər, qoymazdılar çox güclənsin. Ya oyunçuların çəkib aparırdılar, ya hakimlər imkan verməzdi və ona görə müəyyən uğurlar qazanılırdı, çox böyük uğur olmasına imkan vermirdilər. Amma bütün hallarda traktorun bugün sadəcə varlığı, tərəfdarınla, idmançısınla varlığı belə böyük bir uğurdur. Qələbəsi isə iki qat uğurdur. Mən inanıram ki, o uğurlar, o bütün Azərbaycanın simvolu olan uğurlar davam eləyəcək və sabah bir gün, hansısa bir gündə biz görəcək ki, traktor bütün Azərbaycanın bir kimi kimi Avropanın Şampiyonlar Liginde, Avropa Kuboklarında bütün Azərbaycanı təmsil edir. Onu da görəcək inşallah. Diğer məsələlərə gəldikdə. Şübhəsiz ki, dil məsələsi texniki, mexaniki şəkildə həll ola biləcək bir məsələ deyil. Bununla bağlı mən elə bilirəm, bizim hörmətli ziyalımız Nəsib müəllim gilin verilişlərində müəyyən dərəcədə danışılır. Amma və Günaz TV-dəki digər verilişlərdə də danışılır. Və müxtəlif fikirlər var ki, görəsən hansısa bir ləhcəni bütün türk dünyası yığışsın, öz ortaq dili kimi mi seçsin, yoxsa bu proses təbii olaraq mı həll olsun? Burada fərqli fikirlər var. Mən təbii olmağının tərəfdarıyam, amma siyasi iradənin dəstəklədiyi təbii. Yəni öz-özünə buraxaq, ortadan pərdələr çəkək və öz-özünə buraxaq ki, bu nə vaxtsa həll olacaq, ola bilər ki, pərdələr çəkildiyi üçün 50 il, 100 il də bu məsələ həll olmasın. Amma əgər dövlətlər istəsələr ki, bu proses daha tez həll olsun, süni qaydada yox, təbii qaydada. Tutaq ki, bütün türk dövlətlərinin ərazilərində digər türk respublikalarının milli televiziyaları yayınlansın. Necə ki, Bakıda TRT yayınlanır, Günaz TV indi bizə də yayınlanır, PEK-lə yayınlanır, amma biz arzuluyuruq ki, məsələn, Bakıda TRT yayınlanan kimi, tutaq ki, məsələn, Günaz TV də o qaydada yayınlansın, Türkiyədə yerli kanal kimi və yaxud Azərbaycan televiziyası Türkiyədə yerli kanal kimi yayınlansın, Özbəkistanın, Qazaxıstanın, Kırgızistan'ın, Türkmenistan'ın, yani bütün bu milli kanallarımız hamısı ölkələrdə yerli dalgalarda yayınlansın. Hele olanda biz əminik ki, necə ki tarixi prosesdə biz bir-birimizdən ayrılmışıq və ləhcələrimiz yavaş-yavaş bir-birindən uzaqlaşıb, bu yavaş-yavaş ortadan qalxar, ləhcələr yaxınlaşar və biz bir-birimizi başa düşə biləcəyimiz ləhcələrdə danışaraq. Yoxsa bu gün elə Quzey Azərbaycanın da bir tərəfində elə ifadələr var ki, o bir tərəfdə yoxdur. Amma ümumən danışıq dili, insanların bir-birini başa düşdüyü dil və ya rəsmi ədəbi dil bu vahiddir. Yoxsa Gəncədə, Qazaqda bir ifadə var, Səlyanda o
onun evzine başka bir ifade istifade olunur. Bu ifadeler hem azdı hem ümumi anlaşmaya mani olmur. Bu diyalektik adı yerli Normal bir o şeydi yani. bölge. Bu normaldi, bu dünyanın her yerinde var. Ama ümumi danışık dili, ümumi edebi dil bu mümkün kadar yakınlaşar. Ansı ki beyak dediğimiz kayda tetbik olunsa. Kuzey Azerbaycan'da evveler destek sözü yok idi. Destek sözü sadece kapının desteği manasında istifade olunurdu. Ama Türkiye ile yakınlaştıkça bu ifade geçti. Veya şimdi Türkiye'de defelerle dilçiler kayd edirlər ki, bu kuzeyli, güneyli, Azerbaycan lehçesinde o kadar ifadeler var ki, onlar bugünkü Türkiye'deki Arap Fars dilli sözlerin ve Avrupa dilli sözlerin yerini tutabilirler. Mesela açar. Çok sadedir. Türkçesinde onu anahtar değiller. Qeyd olunur ki, anahtarın yerine bu açar istifade etmek daha rahat olar. Ben öyle hesap edirim ki, bu tabi proses geçse bu problem hall olacak. Ve olabilsin ki Güneyli Kuzeyli Azerbaycan Türkiye'nin Anadolu'nun ortasında olduğu için iki taraftan daha çok söz bu Kuzeyli Güneyli Azerbaycan'ın lehçesinde olduğu için belki buradan daha çok söz istifade olunacak. Ama yakin ki Uygur Türkleri kardeşlerimizden da bugün biz ele sözler götüreceğiz ki hansı ki o sözleri bugün biz Farsça, Rusça, İngilizce, Almanca, Fransızca sözle mecbur olup evez elemişik. Ya Özbek Türklerinden, ya Kazak, Kırgız, Türkmen Türklerinden, ya Irak'taki, İrak'ın kuzeyindeki Türkmen kardeşlerimizden belki götürecek. Aynı kaydede Türkiye, Türkler de diğerlerde. Bence Türk dili kifayet kadar zengindi ve bu dediğimiz proses bir kadar dil kurumlarının yönlendirmesinden, istikamet vermesinden, bir kadar siyasi iradenin bu yönde olmasından, bir kadar da tabii şekilde geçse bu problem hall olacak. İran'la nüve danışıklarının güneyin müstakilliği meselesine tersine gelince, İran'ın nüve problemi olmamıştan evvel de bu güneyin derdi var idi, indi yine var. İran'ın nüve problemi hangi şekilde hall olur olsun, o bizim derdimize az tesir edecek. Hatta eğer bundan endişemiz, rahatsızlığımız varsa ki bes birden İran'ın nüve problemi hallolar, İran'la Garp yakınlaşar. Bu da birbaşa olası değil. Çünkü Garp'le İran arasındaki problem sadece nüve problemi değil. Nüve buna sonradan elave olunmuş meseledir. Burada bir rejim var, terör var, başka rejim ihrazı var, başka meseleler var. Ama bütün hallarda demokratikleşme meselesi var. Bütün hallarda İran'la Gerb arasında diye ki bütün problemler halloldu. İran demokratikleşti. Evvela yine Güney Azerbaycan'ın müstakilliği meselesi ortadan kalkası değil. Üstelik demokratikleşse belki de o prosese başka bir kapı da açılacak. Onu da hele bilmirik. Belki İran doğrudan da o indiki mənzərədə real görmür. Belki doğrudan da İran tam demokratikleşse bizim güneyin öz hukukların elde edilmesi ve kuzeyinle birleşmesi için belki daha normal bir yol açılacak. O da geleceğin göstereceği bir meseledir. Ama bu İran'ın nüve probleminle bağlı danışıkların bir netice vermesi ve ta ki İran'ın rejimini müvekkat olarak rahatlatacak görüntüsünün ortaya çıkması bence bizim harekatın geleceğine az tesir edecek. Çünkü bu harekat daxildən qaynaqlanan hərəkatdır. Bunun dinamikləri daxildədir. Bu arzu daxildədir. Bu enerji daxildədir. Xariclə bağlı olan hissə sadəcə texniki bəzi məqamlardır. Onlar da əgər o potensial daxildə yetişibsə ki yetişib o xaric ondan hesablaşmaq məcburiyyətində qalır. SSR ilə bağlı da o məsələ var idi. Vaxtilə xarici ölkələrin çoxu tereddüt değiller. Görersen SSR'i dağılsa ne olacak? Belki hele dağılmasın. Ama o dağıldı, o şerait yetişenden sonra onun karşısına hiç alabilmedi. Çok teşekkürler. İsterdim bir telefon daha kabul edeyim. Son telefonumuzda sizin için. Sonra ara vereceğiz. Bizim özümüzün programımız devam edecek ama sizden ayrılacağız Sayın Buyurun. Araz Bey. Buyurun. Son telefon İngiltere'den. Buyurun lütfen. Salam Ahmet Ağa ve Araz Bey. Salam Ağabey. Selamlar bizden. Hoş gördük sizi. Salam. Sağ olasınız. Ben istedim iki tane sual soruşum Araz Bey'den, onun fikrini öğrenem. Bir budur ki, bu kompromis ki olacak bir gelen üçünde Türkiye'de. Aya Gərb ve bu 5 plus 1 yani devletleri insan hukuklarına kompromisa geçecek.
o biri bu ümumi yani İran'da bütün İran evet. insan hukuklarını alal husus Azerbaycan ve obusi milletlerin hukuklarını kompromisa geçecek yani İran rejimi bu manada deyim ki o kompromisa geçenden sonra buna göre ki içeri şuluklu olmasın daha da represiya götürecek yani ki biraz azadlık verecek biraz yani insanlara ehtiram koyacak ustaklarda az saxlayacaq və eylemlər azadacaq. Ondan istedim sizin fikrinizi öğrenem. Çok sağ olasınız. Təşəkkür edelim. Axşamınız xeyir. Təşəkkürlər. Buyurun Araz Bey. Çok teşekkür ederim sual için. Doğrudan vacib bir mövzuya toxundu. Əslində bizim de vurgulamamız gereken bəzi məsələlər üçün fürsət oldu burada. Mən teşekkür ederim değerli izleyicimizə. Əvvəla mən bir qismin qeyd etdim bunun. Nüvə problemi diğerlerine əlavə olmuş problemdir. İnsan hüquqlarıyla bağlı müxtəlif ölkələrdə problemler var və insan hüquqlarıyla bağlı problemi olan ölkələrə təzyiq mexanizmləri də var. Nüvə problemi böyük fəlakət yarada biləcəyi üçün nüvə probleminlə bağlı təzyiqlər də İrana fəlakət yarada biləcək səviyyədədir. Maddi cəhətdən, iqtisadi, siyasi cəhətdən və hərbi cəhətdən. Və rejim üçün fəlakət yarada biləcək səviyyədədir. Şəxsi sanksiyalardan tutmuş ümumi sanksiyalara qədər. Yəni nüvə ilə bağlı İran, Qərbin, ümumiyyətlə beynəlxalq aləmin tələblərin qəbul eləsə, rejim üçün fəlakət həddi məsələsi dəyişə bilər. Bu bir ehtimaldır. Amma insan hüquqları yaddan çıxacaq ya da insan hüquqlarıyla bağlı əvvəllər olan təzyiqlər ortadan qalxacaq, mən şəxsən bunu gözləmirəm. Bu əvvəllər olmuşdu İrana müxtəlif beynəlxalq təşkilatlarda, hətta BMT-nin İnsan Hüquqları Komissiyasında da dəfələrlə Avropa Birliği tərəfindən, hansı ki İranın əsas ticarət tərəfdaşı idi, sadəcə neftin, təbii ehtiyatların satdığı üçün yox, eyni zamanda digər sahələrdə də, yəni normal ticari, enerji xaricindəki ticari münasibətlərdə də İran üçün əhəmiyyətli ölkədir Avropa Birliği. Əsas demək ölkələr qrupu da Avropa ölkələri. Bu mənada oradan gələn təzyiqlər yenə İran üçün əhəmiyyətli olacaq. Və İran üzərində insan o həbsdəki insanların azad olunması, haqsız edamlar, haqsız həbslər, insan hüquqlarının necə gəldi pozması, sərbəst toplaşma azadlığını pozması, bununla bağlı seçki prosesi, bununla bağlı təzyiqlər məncə davam eləyəcək. Burada Güney ilə bağlı vacib bir məsələ, bizim son illərdə atdığımız əhəmiyyətli addımları davam etdirməkdir. Bunlar nədir? Birincisi, biz siyasi mübarizə ilə yanaşı insan hüquqları müstəvisində mübarizəni gücləndirmişik. Bunu daha da artırmalıyıq. Və insan hüquqları təşkilatlarımız artmalıdır. Beynəlxalq təşkilatlarda, müxtəlif ölkələrin parlamentlərində güneydəki insan hüquqları pozuntularının daha yüksək səviyyədə qoyulması şərtdir. Günaz TV'nin bu istiqamətdə oynadığı rol vacibdir və Günaz TV'yə də bu istiqamətdə daha yüksək səviyyədə dəstək verilməlidir ki, bu məsələlər daha yüksək səviyyədə yenə qoyula bilsin. İnsan hüquqları pozuntuları daha siyasi müstəvilərdən dilə gətirilə bilsin. Bir digəri, biz məsələlərə, yəni biraz əvvəl qeyd elədiyimiz traktor, yəni idman vasitəsilə öz səsimizi demək, yəni, əvvəlki sadəcə o siyasi olan müstəvini hüquq, idman, ekologiya, mədəniyyət və digər müstəvilərə də yaymaqdır. Bu istiqamətdə yenə istər traktor olsun, istər Urmiya məsələsinə göstərdiyimiz həssaslığı daha yüksək səviyyədə davam etdirməliyik. Yəni, hüquq, idman, incəsənət, mədəniyyət və ekologiya səviyyəsində qoyduğumuz məsələləri davam etdirməliyik. Nə qədər çox müstəviyə yaysaq, İrana tutaq ki, nüvə ilə bağlı təzyiqlər azalanda ümumiyyətlə biz məqsədimizə çatmaq üçün sahib ola biləcəyimiz vasitələr, rıçaqlar yəni daha çox rıçağa sahib olmuş olacaq. Məsələn, niyə bugün bilirik ki, İranla bağlı bir qədər həm İran özünə simpatiya qazandırmaq üçün o sinema, kinodan istifadə etməyə çalışır, amma doğrudan da maraqlı kino əsərləri də var. Amma niyə Azərbaycan, İrandakı o Cənubi Azərbaycan reallığını da əks etdirən hansısa sənət əsərləri olmasın?
ve bunlar Qərbdə gösterilmesin. Bunlar tiyatr eserleri de olabilir, filmler de olabilir, senetli filmler de olabilir. Yani bu istikamette mütləq daha geniş adımlar atılmalıdır. Eyni zamanda qonşu ölkələrin insan hüquqlarından bağlı, yani sadece beynəlxalq təşkilatların ve uzaqdakı ölkələrin yox, qonşu ölkələrin de bununla bağlı oynayabilecekleri rollardan istifadə olunmalıdır. Xüsusən mən Türkiyəni nəzərdə tuturam. Türkiyənin Avropa Birliği üzvü olmağa çalışan bir ölkə kimi, NATO'nun üzvü olan bir ölkə kimi bu istiqamətdə məsuliyyətləri var. Onlardan məncə daha çox istifadə olunmalıdır. Xüsusən nəzərə alanda ki, Türkiyə son illərdə baş verən hadisələr fonunda mütəmadi istər baş nazir səviyyəsində, istər xarici işlər naziri səviyyəsində, istər digər rəsmilər səviyyəsində, prezident səviyyəsində mütəmadi vurğulayır ki, rejimlər xalqın tərəflərin nəzərə alınmalıdırlar, rejimlər insan hüquqlarını pozmamalıdırlar və s. Ve Livya'da da, Suriye'de de proseslere destek veren de Türkiye bunu vurguluyordu ki, biz ona göre destek veririk ki, halkın talepleri pozulur. Bence Türkiye'nin bu istikamette İran'a ve Güney'e de mövqeyine dikkat çekmek lazımdır. Hessaslığın talep elemek lazımdır. Aydın mesela ki, Türkiye'nin imkanları ve problemleri de nəzərə alınmalıdır. Çünkü Türkiye, Türk dünyasının esas büyük devletlerinden biridir. Ve güç olarak da, əhali olarak da, ərazi olarak bir Kazakistan'dan kiçikdir. Ama diğerler bakımından en büyüğüdür. Ve Türkiye için yaranabilecek problemler de bütövlükte Türkiye, Türk dünyası için de problem yaratabilir. Yani Türkiye'ni daha çok belaya sokmak manasında bunu demirəm. Ama Türkiye Avrupa Birliği'nin üzvü olmak isteyen ölkə kimi, NATO'nun üzvü kimi ve özünün elan elədiyi o prinsipler var, ilkeler var, hedefler var. Onlara etməli olan bir ölkə kimi bence bu istiqamətdə də daha fərqli addımlar atmalıdır. Bizim insan hüquqları təşkilatlarımız da, ekologiya üzrə, yani çevre üzrə, etraf mühit üzrə olan təşkilatlarımız da, diğer təşkilatlarımız da bu barədə bəlkə də daha konkret tələblər ortaya qoysalar daha yaxşı olar. Mənim deyəcəklərim bu Bəli, qədər. çox təşəkkürlər Sayın Araz Bey Aslanlı. Yenə də sizdən dəyərli çıxışınızdan, bilgilərinizdən faydalandıq. Mən Təşəkkürlərimizlə. təşəkkür edirəm həm sizə, həm bütün izləyicilərimizə bizi səbirlə izlədikləri və dinlədikləri üçün sizə də bu fəaliyyətdə uğurlar arzulayıram. İnşallah bunlar elə belə davam edər bu Çox fəaliyyətlərimiz. sağ olun. Ve böylelikle verilişimizin bu bölümünün sonuna çatırıq əziz həmvətənlərimiz. Kısa bir arada hem de biz isterdik musiqi yerine Güney Azerbaycan'la bağlı Yunus TV'nin Haray grubunun hazırladığı siyasi zindanlarla bağlı bir reportajını yayırıq 8 dəqiqəlik təxminən. Ondan sonra Azərbaycan ve Azərbaycançılıq haqqında bir fikir yenə də danışılmalıdır, görünür. Pan-İranizmin Türkçülük adı altında fəaliyyət eləyən qruplarına biz bir daha qayıdırıq. Bunlar hansı taktiklərdən istifadə edirlər, nə danışırlar, necə hərəkətimizin içində caydırmaq niyyətindədirlər. Onların haqqında danışacağıq, amma gələcək günlərdə onların haqqında ciddi verilişlərimiz olacaq. Bizimlə qalın lütfən. Salam və saygılar Haray proqramının möhtərəm izləyiciləri. Bugün Güney Azərbaycanın milli məhbusları haqda özəl reporta xidmətinizdəyik. ...1391. ilin fərverdin ayının 22-sində Azərbaycanlı faal Behnam Şeyxi azadlığa bırakılıbdır. Behnam Şeyxi Ərdəblin İttilaat Təcridxanasında və Mərkəzi Zindanında 9 gün saxlanıldıqdan sonra sərbəst buraxılıbdır. Qeyd edək ki, adını çəkdiyimiz Azərbaycanlı faal 1991-ci ilin fərverdin ayının 14-ündə Təbrizdən gələrkən yoxlama məntəqəsində yaxalanıb və Ərdəbil İttilaatına göndərilmişdi.
Təbrizdə Azərbaycanlı milli mədəni fəal Mustafa Əvəzpur öz iş yerində yaxalanıbdır. Mustafa Əvəzpur İslam inqilabının keşikçiləri olan sipah məmurları tərəfindən tutuqlanıb və sipahın ittilaat bölümünə aparılıbdır. Əvəzpur bir neçə gün öncə Dadistan müavini tərəfindən sipahın ittilaatı bölümünə çağırılmışdı. Onun tutuqlama səbəbi atasının mərhum Sadıq Əvəzpurun yas mərasimi ilə bağlı yayınlanan bildirişlərin türk dilində olmasından qaynaqlanır. Xatırlamaq lazımdır ki, Mustafa Əvəzpur bundan öncə də bir neçə dəfələrcə İran İslam rejimi tərəfindən təzyiqlərə məruz qalıb tutuqlanıbdır. Azərbaycanlı faalların saxlanılma müddəti uzadılıbdır. Azərbaycanlı faallar Mehdad Kərəmi, İbrahim Rəşidiyə Savalan, Əfşin Şəhbazi, Ruzbeh Saadəti və Məhəmməd Əhədi hələ də həbsdə saxlanılırlar. Onların saxlanılma müddəti Təbrizin Dadistan müavini tərəfindən uzatılıbdır. Qeyd edək ki, Mehdad Kərəmi 1390-cı ilin dey ayının 3-də, İbrahim Rəşidi Savalan və Əfşin Şəhbazi 1390-cı ilin Bəhmən ayının 3-də, Ruzbeh Saadəti və Məhəmməd Əhədi də 1390-cı ilin Bəhmən ayının 4-də Təbriz, Miyana və Ərdəbil şəhərlərində tutuqlanıblar. Adını çəkdiyimiz Azərbaycanlı faalların vəkili və özləri də bu çıxarılmış olan qərara etirazlarını bildiriblər. Təbrizin Səhənd stadionunda Sağlar Turi və Vəhid Həbib Çeşməni Azad Edin adlı vərəqələr paylanıbdır. Bu vərəqələr keçən günlərdə keçirilən traktor və fəcr sipası müsabiqəsində paylanıbdır. Qeyd edək ki, Sağlar Turi və Vəhid Həbib Çeşmə Dünya Ana Dili günündə 1390-cı ilin İsfənd ayının 2-də Təbrizin ittilaat məmurları tərəfindən tutuqlanıb, onlar da hal-hazırda 50 gündən çoxdur ki, Təbriz zindanında saxlanırlar. Tehran, Kərəz və Zəncanda fəaliyyət göstərmiş olan Pınar adlı yayın evinin müdürü Şərifə xanım Zəfərli məhkəməyə çağırılıbdır. Şərifə xanım son illərdə onlarla türk dilində kitab, ərəb və latın əlifbasında da çap edibdir. Pınar yayın evinin tərəfindən çap olunan kitablar bütünlüklə İran Mədəniyyət Nazirliyi tərəfindən, yəni İdarə İrşad tərəfindən icazəsi var imiş. Pınar yayın evinin izni 6 ay öncə İran Mədəniyyət Nazirliyi tərəfindən durdurulmuşdur. Sonunda isə Şərifə xanım Zəfərli pan-türkizm və ümumi asayişi pozmaq ittihamı ilə məhkəməyə çağırılıbdır. Azərbaycanlı milli mədəni faallar Murtaza Əvəzpur və Həsən Rəncbər mülki vəsiqə qarşılığında müvəqqəti olaraq azadlığa buraxılıblar. Hər biri 20 milyon tümənlik mülki vəsiqə qarşılığında müvəqqəti olaraq azad olublar. Murtaza Əvəzpurun atası, mərhum Sadıq Əvəzpurun yas mərasimi ilə bağlı türk dilində yazılmış bildirişlər yayarkən Təbrizdə tutuqlanmışdılar. Onlar İttilaat Təcridxanasında 7 gün saxlandıqdan sonra və işkəncələrə məruz qaldıqdan sonra sərbəst buraxılıblar. Məlumata görə, adını çəkdiyimiz Azərbaycanlı faalların tutuqlanma səbəbi ilə onlara qarşı irəli sürülən ittihamlar arasında heç bir məntiqli əlaqə yoxdur. Azərbaycanlı faal Davud Şiri Təbrizin İttilaat Təcridxanasından müvəqqəti olaraq azadlığa buraxılıbdır. 1390-cı ilin fərvərdin ayının 12-də təhlükəsizlik qüvvələri tərəfindən qanunsuzcasına yaxalanan soydaşımız bir neçə gün saxlandıqdan sonra işgəncələrə məruz qaldıqdan sonra fərvərdinin 17-də mülki vəsiqə qarşılığında müvəqqəti olaraq azad olubdur. Məlumatlara görə onun məhkəmə iclasının keçirəcəyi vaxt hələ də müəyyənləşməyibdir. Müvəqqəti
müvəqqəti azadlığa buraxılmış azərbaycanlı fəal Cəlal Salihzadə Təbriz məhkəməsinə çağrılıb. Salihzadə ötən ay 60 milyon tümənlik mülki vəsiqə qarşılığında müvəqqəti azadlığa buraxılmışdı. Qeyd edək ki, Azərbaycanlı fəal və rəqs qrupunun məsuli Salihzadə 1390-cı ilin Azər ayının 3-də tutuqlanmış və 1390-cı ilin Sfənd ayının 12-də mülki vəsiqə qarşılığında sərbəst buraxılmışdı. Azərbaycan mədəni fəali, jurnalist və insan haqlarının fəali hal-hazırda da məhbus həyatını yaşayır. Səid Mətinpur hazırda Tehranın evin zindanında həbsdədir. Mətinpur məhkəmə tərəfindən 8 il həbsə məhkum edilibdir. Keçmiş xəbərlərdə qeyd etdiyimiz kimi, məhbusun sağlıq durumu təhlükədədir. Milli hərəkət fəalları Səid Mətinpura bir gözəl afiş həsr ediblər. Sevimli həmvətənlər, Haray proqramının bugünkü Güney Azərbaycan Milli Hərəkətinin məhbusları ilə əlaqəli raporunun sonuna çatdıq. Gələn görüşə qədər sağ qalıb səlamət yaşayın. Bəli, bir daha xoş gördüyünüz və hörmətə mətənlərimiz. Biz gündəlikdə olan bəzi mühüm məsələlərə toxunduq. Güney Azərbaycana bunların etkisi olduğu üçün məncə bu son zamanlardakı məntəqədə olan hadisələrə toxunmamız vacibdir. Mühüm məsələlərdəndir. Danışılması, eşidilməsi lazımdır. Eyni zamanda Güney Azərbaycanın öz içində milli fəallarımıza baskı çoxalıb, bəzən azalmasını da biz xəbərlərimizdə yerləşdiririk. Bildiyiniz kimi dünən həm də Sayın Əvəzpur, rəhmətli Əvəzpurun oğlu Mustafa Əvəzpur vəsiqənin azad olubdur hələ müvəqqəti və həmçinin biz Güney Azərbaycanda gedən hadisələrlə bağlı həm də teorik baxımdan Fars rejiminin və İrançılığın, mən istəmirəm Fars rejiminin hamısını bağlayaq, bəziləri bizdən olub, amma əməldə İrançılığın qulluğunda olmaqla Fars rejiminə kömək eləməkləri həm də danışılmalıdır. Hərəkətimiz gücləndikcə, hərəkətimiz yolunu daha şəffafcasına vətənimiz Azərbaycanımızın yolunda apardığı qədər farsçıların da köməyinə çatanların bir hissəsi özü bizdən olan balta, deməli sapı bizdən olan bəzən baltalar da olur. Son zamanlar mən açıq aydın bugün danışmaq istəyirəm, çünki gələcək proqramlarımızda bu haqda söhbətimiz biraz daha dərin olacaq. Bir iddia Mehran Baharı adı altında bir şəbəkədə açıq aydın bu günlər Azərbaycanın adına həssasiyyəti o qədər çoxaldıblar ki, sözdə üzdə pərdənin qabağında Türkçülük şuarı altında gizlənib, vətənimiz Azərbaycanın hara olduğunu danışanları sual altına çəkirlər və bunun bizə şəxsən, yəni Günah Steviyə dəxli olmadığına baxmayaraq danışmaq istəyirik. Eyni zamanda bunlar Türkçülük adı altında İrançılığı və İran vətənini
Azərbaycançılıq və Azərbaycan vətən olmağının yerinə qoyurlar və hətta Azərbaycançılığı sevən insanları, qələm sahiblərini, sahiblərinə qarşı elə hücumlara keçirlər ki, atalar demişkən, məşhur bir atasözü yada düşür. Oğru elə bağırdı ki, doğrunun da bağrı çartladı. Onun üçün də bunlar bu hədəf, bu işləri ilə iki hədəf daşıyırlar. Biri, əmələn türkçülüklə Azərbaycançılığı üz-üzə qoyurlar. Halbuki bunlar bir-birinin tərkibində getməlidir. Biz, vətənimiz Azərbaycandır, dilimiz türk dilidir, ləhcəmiz Azərbaycan türkçəsi ləhcəsidir. Ona görə də biz Azərbaycan türkləriyik, dilimiz də Azərbaycan türkçəsidir. Biz Qırğız türkçəsində danışmırıq, biz Qazaxıstan türkçəsində danışmırıq, biz Anadolu türkçəsində də danışmırıq, biz Azərbaycan türkçəsində danışırıq. Vəl onun ki, Azərbaycan türkçəsinin özünün də müxtəlif ləhcələri olsun, o cümlədən Qaşqaylar, o cümlədən Savə türkləri, o cümlədən Kərəc xələcləri, xələc türkləri bağışlayın, o cümlədən Qərbi Azərbaycanda özünə ləhcə vardı müəyyən qədər, Təbrizin özünə görə ləhcəsi var, Ərdəbilin var, Muğanın var, Zəncanın və ya Zənganın var və ya ki, Xalxalın var. Bu ləhcələrin hamısı Azərbaycan türkçəsinin içində olan ləhcələrdir. Biz bugün bu məsələnin üstünü açmaqdan yenə də hədəfimiz bütün məsələyə bugün toxunmaq yox, bəlkə biz bu insanlara dəfələrcə ixtar verdiyimizə baxmayaraq, yenə də İrançılığı Azərbaycançılığın qarşısında türkçülük adı altında böyütmələri üçün ixtarlarımıza qulaq asmadılar. Özləri bizdən dəvət ediblər ki, əməlləri ilə əlbəttə bu məsələdə danışaq. Gələcəkdə bir neçə verilişlərimiz olacaq bu haqda. Əgər bugün telefonlarımızı da açıq qoyacaq, mən qısaca sadəcə açıram məsələnin üstünü və həm vətənlərimizdən də eşidəcəyik. Sonra daha dərin bir çoxlu verilişlərimiz olacaq. Mehran Bahari adı altında şəbəkənin müxtəlif qolları, əlləri, əgər Azərbaycançılıqla açıq aydın düşmənçiliyə çıxıblarsa, cavablarını almalıdırlar. Bugün həmvətənlərimizə bir neçə sual qoyuruq, əziz həmvətənlərimiz. Sizin vətəniniz İrandır ya Azərbaycandır? Açıq aydın fikrinizi deyin. Ki, qələm sahibləri hansı ad altında yazırlarsa, bilsinlər ki, onlar kimi müdafiə edirlər, kimin əleyhinə gedirlər, yalandan özlərini kimin müdafiəçisi göstərirlər, qoyun bəlli olsun. Bizim vətənimiz İrandır ya Azərbaycandır? Azərbaycançılıqla türkçülük eynidir ya bir-birinə müxalifdir? Mən də bir Azərbaycanlı olaraq razı deyiləm Azərbaycanın, Azərbaycan türkçəsinin dili Azərbaycan dilinə çevrilsin. Biz ondan da müxalifik. Bizim dilimiz türk dilidir. Özü də türklər, türk dilləri arasında, türk dili içində, dilləri yox, türk dili içində biz Azərbaycan türkçəsində, Azərbaycan türk ləhcəsində danışırıq. Qəbul eləyək ki, Qırğızı biz danışdıranda başa düşmürük. Bəli, onun ki, onun da dili türk dilidir. Özbək danışanda biz çətinlik çəkirik, başa düşmürük. Onun da dili türk dilidir. Qazaxlar danışanda başa düşülmür, onun da dili türk dilidir. Uyğur türklərininki də türk dilidir. Anadolu'nunki da, Azərbaycanınki da hamısı türk dilidir. Amma necə ki, latin dilindən italyan dili çıxıbdır. Fransız dili var, hamısı kökdə eynidir, amma bir-birini başa düşmək olmur və ya İspanyol və ya Portuqal dili. Portuqalının dili var, adı da Portuqal dilidir. İtalyanın da dili italyan dilidir. Kökünə baxanda latindir.
Fransızların dili Fransa dilidir. Köküne bakanda Latindi. İspanya'nın da dili İspanyol dilidir. Köküne bakanda Latindi. Bizim de dilimiz Azerbaycan Türkçesidir. Azerbaycan dili yok, Azerbaycan Türkçesi. Eğer biz Türk adı altında bütün canımızı, malımızı, varlığımızı feda edip İrançılıqla məşğul olacaqsa, bizim türkçülükdən danışmağa haqqımız yoxdur. Onun üçün, o adamlar için türkçülük şuarı altında, mən de yenə deyirəm türkçülük şuarı altında, türkçülüğün özü yox, şuarı altında, İrançılığı Azərbaycançılığın karşısında müdafiə eləyirlərsə, onların türkçülükdən danışmağa haqqı yoxdur. Əsl türkçü bizik. Mən türkçüyəm. Amma vətənim də Azərbaycandır. Mən türkçülük şuarı altında vətənimi qurban verməyə hazır olmamalıyam. Və deyiləm də. Sual budur bugün. Türkçülüklə Azərbaycançılıq üz-üzədir, yoxsa yan-yana gedir, birlikdə gedir? Vətənimiz Azərbaycandır, yoxsa İrandır? Millət cavabını versin. Mehran Bahari şəbəkəsinin müəyyən düz dedikleri de vardır. Ama o düz dediklerinin altında özlerine bir vicdə kazanıp, axır-axırda İrançılığı təbliğ eləmələri bizim hərəkatımıza karşı açıq-aydın düşmənçilik demektir. Biz başkaları kimi bir nala bir muha vurmuruq. Başkaları kimi üst örtülü də danışmırıq. Bəziləri kimi başkaları demeyek. Bəziləri kimi xala xətrin qalmasın, hələ sənin xətri və toxum mən birdən narahat olarsan, mənə də qarşı bir şey yazarsan, deyirik. Mehran Baharı, əlinə onun şəbəkəsi, əlindən gələni, beş qaba çəksin, nə qədər yazır yazsın bizim əleyhimizə. Tanımırıq şəbəkənin bəzi üzvlərini, bəzilərini də tanıyırıq. O şəbəkənin üzvlərinin birinin də yazdığı kitabı da qoyduq pəncərəyə neçə dəfə. Bir kitab yazanın ürzəsi olsa, sözünə inansa, olar mı ki kitabı yazsın, üstünə ayrı adamın adını qoysun? Mən sizdən soruşuram. İran türklərinin, İran xalqlarının əl kitabı adında. O kitabı əgər Efri otağı, yayım otağı mənə verə bilsə, bir də görsədər. Dəfələrdən biz dedik ki, qoyun hərəkətimiz sağlam qabağa geçsin. Dəfələrdən biz dedik ki, bu məsələlərə qarışmaq istəmirik. Amma əgər bəna burada ola ki, Azərbaycançılığı kökündən kölgəyə salasan və ya sual altına qapı aparasan, biz də açıq aydın danışacağıq. İran Halkları Əl Kitabı. Mehran Baharı şəbəkəsinin ən böyük yazdığı kitab. Türkiyənin yarısını bu kitabında İran xalqı sayır. Belə bir şey yoxdur. Ələviləri İran xalqı sayır. Ələvinin İran xalqı olmağa dəxli yoxdur. Əgər də israr varsa, Mənuş bəyin, Mənuçehr bəyin, Mənuş deyəndə mən qısasını dedim. Danışarıq haqqında. İsrarı varsa danışaq. Bu kitab yazılıbdır türk dilində bir Azərbaycanlının tərəfindən, kitabı özü də mənə veribdir. Dəfələrlə xahiş eləmişik ki, əl çək bu işindən, qəbul eləmir. Yazarın adı Rafael Bulaga. Rafael Bulaga. Rafael hara, Azərbaycan hara. Bulaga hara, Azərbaycançılıq hara. İndi siz deyin, biz nə günümüzü ağlayaq. Son zamanlarda gəliblər, başlayıblar ki,
Azərbaycançılıq türkçülüklə müxalifdir, müxalifət deməkdir. Azərbaycançılıq, yəni türkçülüyü yaddan çıxartmaq. Mən başa düşmürəm, nəyin nəyə nə dəxli var. Onun üçün bu haqda biz danışacağıq, özdə dəfələrcə. Alimləri də çağıracağıq, yazarları da çağıracağıq, hamısını çağıracağıq, hamı da fikrini deyəcək. İndi biz normal insanlarımızdan, azərbaycanlılardan iki sualımız vardı. Türkçülüklə azərbaycançılıq birdir ya müxalifdir? Ümumiyyətlə, türkçülüklə İrançılıq düşməndir ya türkçülüklə azərbaycançılıq? Vətənimiz İrandır ya Azərbaycandır? Millət, sadə sual qoymuşam, çox da danışmıram. Siz deyin. Hər kəs də fikrini deməyə azaddır. Biri istəyir bizdən müxalif ola, buyursun, danışsın. Telefonlarımız azad. Buyurun. Eşidirik indi sizlərdən. Alo, alo. Bəli, buyurun lütfən. Salam, Əhməd. Halınız yaxşıdır. Salamlar, xoş gördük sizi. Mən özümü müərrif eləyirəm. Buyurun. Yox, çox, bir dəqiqə, yox. Müərrifi eləməyin. Eləməyin. Xoş, mən deyirəm, mən... Tüm İrandasız, adınızı deməyin. Heç hansı yerdən olduğunuzu deyirəm. Özü sözlü deyirəm. Alo, alo. Buyurun. Gözüm üstə. Mən Azərbaycanlıyam. Məmləkətim Azərbaycandır. Bəli. Prezidentim İlham Əliyevdir. Baş dəfə nazirim Səfər Əbiyevdir və o biri nazirlərdəki mən Açıqadan bilirəm. Milli TV-nin geyimi futbol maçında və ayrı sporlarda köydür. İkinci Milli TV-nin traktordur. Üçüncüsü Şəhərdarıdır. Dördüncüsü Qarabağdır. Beşincisi Şamaxı demidir. Və. Qardaş məmləkətim Türkiyədir və Türk dünyası. Mən sünni türkü, Hristiyan türkü, nəvzubullah, kafar türkü, Şia bastan, Şia kütdən və başqa türklərdən çox istəyirəm. Mənim imanım, dinim, Moğlam Əli də buyuna yol veribdir. Açıqlar İranın mərəzi, qardaşım, Teyxo de, İran deyil, dünyanın yarısı mənimdir. Ələvi kisəlidir. Ola deyil, Hind bizimdir. Pakistan bizim üçün olan Ariyaydı. O yandan deyil, Türkiyə mənimdir. Deyil, bir zaman Farslar orada varmış, belki Kuruş tümmətinin zamanı. Deyil, yarısı Kürdünün Ələvidir, ora mənimdir. Suriye deyil, mənimdir. Yarısı Kürdünün Ələvidir. Ey qardaşım, biz mənkəyə deyirəm, verən olsun deyirəm, mən deyirəm. Niyə? Tüm bunların qardaşı, bu hastalıqdır, dünyanın ilanıdır bu İran. Küçük dünyanın zanına, deyil dünyanın yarısı mənimdir. Bunlar istəyirlər bombardıma əl tapalar, dünyanı ya qıralar ya da şiye eləyərlər. İranı hakim eləyərlər, o şiitlər istəyir Almanı dünyanın ağası eləyər, bunlar istəyirlər Farsı dünyanın ağası eləyər. Onun da yanında Kürdü, nəmənədir, Loru, Rəşdiri ki, bunlar ki, Arya deyirlər. İndi düzcə yalan. Bunlar da qoşalar, hər kəsə də xoşlar gəldi, gəlmədi, yer üzündən götürəcək, əvvəli bizim Türk qardaşlarımız, bizim Türklərdir. Hangi kadar Darüş özü Miyanalıdır. Ben özü Miyanalıyım. O bir tane haindi. Ben bu Fasla derim o Miyanalıdır. Değil o Tehran uşağı. Değil belli. Dede nenesi Miyanalıdır. Ama Tehran'da tüm anadan dünya gelip. Bak bu Tehranlıdır. Ben derim ama bu Fasla gidip daha İran'dan gidipler Karaba Amerika'ya. Karaba kalmış İran'dan gidipler Amerika'ya. Ne oldu bunlar? İran mı oldu? Oldu. Ne demek? Darüş oldu. Azerbaycan olmadı oldu İran'da. Arada haindi. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan, verən olsun İran, verən olsun Kürdistan, verən olsun İran. Allah'a tanrıdır Türk. Kərəcdən, sağ olun telefonumuz. Kərəcdən Turan xanım, buyurun lütfən. Salam aleykum. Salamlar, bağışlayın, mən yanlış yazdım. Ha, hayat yoldaşıyam. Bəli, buyurun lütfən. Turan xanım, hayat yoldaşıyam. Bəli, salam Azim Əhbət bəy. Salamlar bizdən, buyurun. Alıcı yaxşıdır, salam əsiz. Təşəkkür edirəm, buyurun. Sizin o işte sual istəyirdim, ərz edirəm. Bəli. Bizim vətənimiz, səsim gəlir, Əhməd bəy. Səsiz yaxşı gəlir, buyurun lütfən. Alo. Bəli, buyurun. Bizim vətənimiz Azərbaycandır. Türk, Azəri heç fərqi yoxdur. Türkiyə, Uzbekistan, Qırğızistan, Türkmenistan, Qazaqistan, Gürcistan və hamısı bizim qardaşımızdır. Heç fərqi yoxdur. Dünyanın hər yerdə Türk olsa, bizlə birdirlər. Mənimdən bu qədər, yaşasın Azərbaycan. Çox təşəkkür edirəm. Görməyəsiniz. Sağ olun. Almandan Kazım Dadaşxan. Buyurun lütfən. Alo, salamu aleyküm Əhməd bəy. Salamlar bizdən, buyurun lütfən. Əhməd bəy, mən Almandan müzahim oluram. Buyurun. Mən sizin sualınıza cavabım bu olacaq. Bəli.
Biz Azərbaycan türkləriyik. Bunu heç vaxt yadımızdan çıxartmamalıyıq. Bəli. Böyüklərin dostumuz və yoldaşımız Türkiyədir. Bu hər zaman bizə dalımızda durubdu və duracaqlar. Hakimiyyətlər önəmlidir. Biri gələr, biri gedər. Anadolu türkləri hər zaman bizim dalımızdadır. Hər hansı ilə danışmışam, həmin sözü deyil. Heç bir dəyişik bir şey yoxdur. Bu, burası. Mən özüm daş maçuluyam. Bəli. Maçuya bir şey olsa, dünyanı dağıdaram. Mən özüm Azərbaycanlıyam. Azərbaycana bir şey olsa, İran səhlidir, dünyanı dağıdaram. Biz Azərbaycanlıyıq və Azərbaycan türkləriyik. Bəli. Mən bunu neçə dəfə də Türk televizyonlarına, Türk qazetlərinə, ruznamələrinə telefon edibdən gedib demişəm. Bizə lütfən Azəri deməyin. Biz Azərbaycan türkləriyik. Azərbaycan bir coğrafiyadır. Orada yaşayan insanlar türkdirlər. Və vətəni saradır. Vətəni saradır. Mənim vətənim əlbəttə Azərbaycan. İran da, İranı vətən saymırsınız? İran heç bir zaman mənə vətən olmuyordu. Mənim 4 dənə xalı oğlum, 1 dənə dayımın oğlu, özümlə bərabər cibhələrdə şəhid olublar. Çox bağışlan, çox bağışlan. Eşkər körpüdən geçdikdən sonra biz olmuşuq Türkiyə bilmirəm nəminə mənə. Bəli. Bəli. Mən özüm şəhid badəsindəm. Bəli. Çox təşəkkür edirəm. Bu insanlar bizi o zamana kimi lazımdır. İhtiyaçları var, bizi çağırırlar. Elə ki, ehtiyacları qutuldu, biz də Anadolu Türkləri dedi, arxa plan dayı. Çox təşəkkür edirəm telefonunuzdan, fikrinizdən. Mən xahiş edirəm. Sizdən eşidəcək. Mən lütfən öz həmvətənlərimdən, Makülülərdən, Qoylulardan, Urumiyəlilərdən, Nəğədeylilərdən, Qoşaçaylılardan, hamısından xahiş edirəm. Öz milliyyətçiliklərinə sahib çıxsınlar. Öz türklüklərinə sahib çıxsınlar. Bu məntəqə saydığım yerlər hamısı bugün Fars faşisminin və Kürt faşisminin ayaqlarının altında əzilməyə hazır bir nöqtələr. Mən xahiş edirəm. Mahçulun adı Mahçu deyil. Oranın adı Qaban qalasıdır. Oranı Faslar dəyişdirib. Çox təşəkkür edirəm. Fikrinizdən, sözünüzdən yenə də sizdən eşidəcək. Biz bir daha Kərəcə qayıdırıq. Bu dəfə Turan xanımını eşidəcək. Başqa telefonlarımızda gözləyirlər. Testiz alacaq. Turan xanım, buyurun lütfən. Salam, Əhməd bəy. Salamlar. Duranam, Kərəcdən zəhvuram. Yorulmayasınız. Bu qəşəq verilişlərdə təşəkkür edirik. Mersi, yaşayasınız. Allah ömür versin, biləcək. Buyurun. Əhməd bəy, biz İranlı dəyik. Biz Azərbaycanlıyıq. Təəssüflə kəsildi, İranlı dəyilik dediniz, Azərbaycanlıyıq və fikriniz də bəlli oldu. Məsələ budur ki, mən yenə deyirəm, bu haqda bizim verilişlərimiz olacaq, çox da olacaq. Və müxtəlif adamlarla da olacaq. Müxtəlif zaviyyələrdən, elmi baxımdan, nə qədər paniranizm bizimlə indidən uğraşmaq istəyirsə, o bizim xeyrimizədir. Biz bundan narahat olmamalıyıq, narahat dəyilik. Əslində bu yaxşıdır ki, tez məsələnin üstü açılır. Tez bəlli olur ki, bunlar hansı şəgirdlərdən istifadə edə bilərlər. Bəlli olur ki, bunlar hansı zaviyyədən hərəkətə zərbə vura bilərlər. Bunların hamısı qoyun üstü açılsın, bəlli olsun. İndi bir iddə İranın adamları, bir iddədə özünü bilməyənlər bir şəbəkənin altında gizləniblər. O Mehran Baharı şəbəkəsidir. Onun içində yenə deyirəm, yaxşı yazılar da vardı. Amma bu son zamanlar bəlli olur ki, bu yaxşı yazıların arxasındakı pərdələr indi açılır. Özünü əvvəl Azərbaycançı kimi yerləşdirmək, sığışdırmaq, sıralamaqdan sonra və ya sırmaqdan sonra indi əsli sifət üzə çıxır. Məgərin ki, bunlar yenidən fikirlərini dəyişdirələr və gəlib Azərbaycanı vətən sayaraq Azərbaycanın haqqından müdafiə edirlər. Bizim İran deyə vətənimiz yoxdur. İran deyə bizim zindanımız vardı. İran bizə bəladan sonra heç bir şey gətirməyibdi. Torpaqlarımızı parçaladılar İran yolunda. Hər nəyimizi əlimizdən aldılar İran yolunda. O cümlədən türkçülüyün bir nümrəli düşmanı İrançılıqdır. Gəlsin Mehran Bahari İrançılığın əleyhinə bir şey yazsın görün.
Ama yazmır. Ne deyir, ne ayrılırlar bunlar? Güya Azerbaycançılıq eləyəndə Kirmandakı türkçülər bizim yadımızdan çıxır. Yox. Yadımızdan çıxmır. Vətənimizi azad elədikdən sonra onlara biz yardım eləyə bilərik. Qaşqaylara yardım eləyə bilərik. Anla, bunlar özlərini gətirirlər, bir dənə dua ateşə deyərlər. Özlərini görsədirlər, bizdən daha da çox türkçülər, türk. Nəhayət gəlib deyirlər, Azərbaycançılıq eləmin. Azərbaycançılıq eləməmişik, bizim başımıza bu oyun gəlibdir. Əgər biz Azərbaycançılıq eləsəydi, əvvəldən babalarımız Azərbaycançılıq eləsəydi, bugün Farsın gədəsinin qapısında biz hər gün yaman eşitməzdik. Azərbaycançılıqdan uzaq qalmışıq deyə Səttarxanın başına o oyun gəldi. Səttarxan Təbrizdə otursaydı, Farsın gədəsinin gücü çatmazdı ki Səttarxana. Və eləcə də Pişəvəri İrançıların sözünə inanmasaydı, bu oyun başımıza gəlməzdi. Onun üçün biz Azərbaycançılığı, Azərbaycan vətənçiliyi heç bir zaman güzəşdə getmədən müdafiə etməyi özümüzə vəzifə bilmişik. Bizim vətənimiz Azərbaycandır. Günəstev olaraq biz açıldığı gündən bunu demişik. İndi həmvətənlərimizdən soruşuruq. Vətəni saradı, türkçülüyün düşmanı Azərbaycançılıqdır, yox İrançılıqdır. Buyurun, sizdən eşidək. Turan xanımdan sürətli eşidək, sonra Tehran və Saraba keçəcəyik. Buyurun. Alo, Ahmet Bey, güzəşdəyir, qət oldu. Buyurun lütfən. Telefonu. Buyurun lütfən. İyidim. Bizim vətənimiz Azərbaycandır, Əhməd bəy. Bizim baş düşmənimiz, böyük düşmənimiz İrandır. Ki, beqal elə, siz elə qəşək dediniz. Bizim zindanımız olubdur. Qalla Azərbaycanlıların, 35 milyon Azərbaycanın böyük düşməni, böyük zindanı İran olubdur. İran adına. Bəli. Və o adamlar da, üzümü də tutuyam o Azərbaycanlılara ki, özlərin İranını bülürlər. Ola gəyək gülələr. Bu tezlikdə biz hədəfə yetişəcəyik. Biz istiqlalımızı əl alacaq Allahın köməkli ilə. Ulu babakımızın ruhu gəlib bizə kömək eləyəcək. O şəhidlərimizin, ulu babakımızın, Nəsiminin ruhu, Səttarxanın ruhu, Pinşəvərinin ruhu, tamam şəhidlərimizin ruhları bizə kömək eləyəcək. Atababalarımızın, əcdadımızın ruhları gəlib bizə kömək eləyəcəklər. Türk dünyası qalxır ayağa. Ey Azərbaycanlılar ki, yuxlamısınız, yatmısınız, ayılın. Gözlərinizi açın, qulaqlarınızı dan pambıqları çıxaydın. Azərbaycan qalxır. Azərbaycan öz istiqlalını əl alacaq. Dilimiz də Azərbaycanlı ləhcəsidir, Azərbaycanlıyıq biz, vətənimiz də Azərbaycandır. Hər nə eləyələdə, hər nə qədər siyasət dökələ, bu çalı sehizal, tühlən sehizalı qərnidir. Bizim qərnimizdir. Hər nə eləyələdə biz qüdrətə yetişəcəyik. Biz istiqlalı əlimizə alacaqıq. Öz ərazımızı neçə dəfələ demişəm ki, nədə deyirəm. İndi Saviyacan ola, Haracan ola, Haracan ola. Yəni o yer altından qazıntılar ki, çıxıbdır. Türk dilindədir. Tamam danışmaları onu enerji deyirlər. Bərdəsəllə bilirlər ki, bu Türk axarı bastanısıdır. Olay bizim yeydir, yeyləyimizdir. İndi har ola. İndi Bəndər Abbas ola, Ərac ola, Kirman ola, Məşəd ola, har ola. O qazıntılar ki, çıxıntılar, yəni İran müzələrində var idi. Tarixlər də var hamısını. Qəsmətlər də var, adlar da bülündür. İşte öyle, öyle bir soğuzlar, pantaksalar. Bələ də onun şuurlar yetirir ki, həmin müzeyi milli İranda ki qoyublar, yenə Urupa müzələydə də. Salih Haqsa Rezasalar qoyublar. Elə həmin əşyamızın ki, Azərbaycandan çıxardıblar. İran top, dinlə İran toprağıdır. Bələ Azərbaycandır. Hər nə qədər deyəndən sonra biz istiqlalımızı alacağıq, öz ərazımızı, əlimizə alacağıq, ərazımız bülünəcək, nəxşəmiz də, xəlifəmiz də bülünəcək dünyada. Dünyada büləcək ki, tamam dünyanın siyasət nədələrdir, tamam hamı büləcək ki, bizə nə zülmülək olubdur buyda. Biz istiqlalımızı ələ alacağıq, İranda heç də bilməyəcəkdir. Yəni o paslar, ya o azaylar ki, gedib özlərin tatlı farsı olublar. Özlərin deyilə, mən İraniyəm. Olay iştibah edilir. Olay da ki, nə ayrılacaqla, biz də qeydə, ayrılıb qeydəcək elə. Qeydəcək, çox keşman qeydəcək. Ki, nə bizim, nəcib elə, Azərbaycan qucağı, öz adamlara ki, nə ağışına bazı vəli qeydən özlərinə. Və oturub ayı şəbəkələkdə, dənnamələr izləyələr, ayı kitabla cazıb yollamayələr, oyan bu yana çap eləməyələr ki, Türkiyənin yası da İrandır. Yox. İran adda, İran gedməti 900 fantasiyalədir, Azərbaycan gedməti 12 milyonə təhkiliyir. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan, yaşasın Azərbaycan xalqı. Çox təşəkkür. Təşəkkür eləyirəm, sağ olun.
Biz Tehran'dan, Sarap'tan eşidiriz. Sonra Alman'dan işleyecek. Tehran buyursun lütfen. Selamun aleyküm. Selamlar, buyurun lütfen. Yorulmayız. Geceniz hayır olsun abi. Geceniz hayır olsun. Buyurun. Ben önce herkes sizinle danışıp da lan. Sizinle muvafık danıştı. Ben. Ben istedim sizinle muhalif danıştı. Buyurun. Yakşeliyiz. Çok yakşeliyiz. Bağışlıyorsunuz ha. Siz, ben herkes sizinle danıştı. Muvafık danıştı. Ben. Efendim ben istedim muhalif danışam. Başa düştük. Buyurun. Siz özünüze gelin. O muha ki Şurevi çekmesi aslında. Şurevini çekmesi aslında. Zindiganlı gelerdiyiz. Hiçbiriz danışabilmezdiyiz. Siz beni tanıyırsınız. Ben sizi tanımıram. Ben siz de bir insanıyız. Bir yok, ben bilirsiniz. Yok, icaze verin. Bilirsiniz ben haralıyam. Siz Türküyüz. Yok, hansı şehirdenim? Azerbaycan Türküyüz. Hansı şehirdenim fikirliyiz? Azerbaycan'dan. Hansı Azerbaycan, Araz'ın şimalından ya cenubundan bilirsiniz onu. Ben onu bilmirəm. Onu bilmirəm. Siz rəhmətli oldu. Mənə niyə deyirsiniz Sovet? Mən Sovet görməmişəm. Mən Ərdəbil tərəfindənəm. Mən Meşkinliyəm, Muğanlıyam, Obalıyam, Şahsevənəm. Siz Meşkinliyiz, Muğanlıyız. Siz əlan bərnaməni ki dolandırırsınız. Bəli. Azərbaycan bərnaməsini dolandırırsınız. Azərbaycanın bir qisməti də oradır da. Bəlkə gedib Madagaskar bərnaməsini dolandırmayacaq. Sözü deyin indi. İttifaqı dağıtmayın. İttifaqı dağıtmayın. Hansı ittifaqı? İttihadı dağıtmayın. Hansı ittihadı? Bu Türk Fars düzeltmeyin. Türkiyen Fars düzeltmeyin kardeş. Tamam tamam, sözü deyin. İstirəm deyəm ki, məni tanıyın, sonra mənim haqqımda qəzavət eləyin, eybi yoxdur. Yox, mən çön siz buyurun. Muhabbətli adamıyız. Televizyonla televizyon, Azərbaycan televizyonudur. Biz bəs bilirik ki, bu televizyon Azərbaycan televizyonudur. Bir moğə Şorəvi çəkməsasındaymış. Heç də deyə bilməziyiz. Elan necə olub? Başlaq atmışız. İranı istəyiriz, kitik eləyəyiz. Axı, mən yenə deyirəm, qardaş, əziz qardaşım, məni bağışlayın, mənə müxalif danışın, heç eyb yoxdur. Axı, məni Şorəviyə niyə bağlı? Mən Şorəvini heç görməmişəm axı. Siz görməmişsiniz. Aya, sizi böyükləriniz də görməyib. Görməyiblər. Mənim böyüklərim deyəndə, əgər mənim dədəmi, babamı, xalamı, nəvəmi, dayımı deyirsiniz, yox. Biz Araz'ın cənubundayıq. Bu televizyon da Cənubi Azərbaycanın televizyonudur. Bu televizyonun Bakıya dəxli yoxdur. Bu televizyonda Bakılı da danışır, Türkiyədə qalan da danışır, Amerikada qalan da danışır. Amma bu televizyonun adı Güney Azərbaycan televizyonudur. Günaz TV, Güney Azərbaycan TV-si. Yəni Cənubi Azərbaycan. Buyurun indi. İttifaqı dağıtmayın. Bax, bax. İngilisdən ayrı keşfərlər istifadə edər bu məsələdən. Bəli. Və bizim... Bizi bir-bir canlı salacaqdır. Özü istifadə eləyən. Əlin görürsünüz, Azərbaycana, İranı istəyir bir-bir canlı salalar. Özləri istifadə eləyənlər. Yəni, Qardaş, İranın o Azərbaycandakı bakır, terrorçular gedir. İcazə verin, mənə müxalif danışdırsa. Azərbaycanda teröristləri tuturlar. Teröristlər deyir, bizi İranın spy pastalarını göndərib. O spy pastaların ruh... İngilisin ordusudur ya İranın ordusudur? Axı biz terörist sizə göndərək nə belək? Siz, Azərbaycan yenə deyirəm, mən sizin, bizimlə mənə, bir dildir. Azərbaycan Şikagoya, bizim Şikago, bir məmləkətdir. Qardaş, bir dəqiqə. Bizə terörist göndərməyib. Sizə mən Şikagoda yaşayıram. Bura gəlsəydilər, dərsini soyardılar. Bizə terörist göndərməyib İran. İran Bakıya terörist göndəribdir. Bakını da biz deməyim. Mən güneyliyəm, Cənubi Azərbaycandanam, Ərdəbilliyəm. O xarabada qalmışam, o xaraba İranda. Dilimi qadağan eləyiblər o xaraba İranda. Mənim dilimi İranda ingilis qadağan eləmir. Fars qadağan eləyir. Türk danışa biliriz. Kürt danışa biliriz. Fars danışa biliriz. Lüzya danışa biliriz. Qadağan dəqil. Narahatçilik eləmir. İttifaqı da tutmuyor. Özünüzü ingilis əlinə verməyir. Özünüzü Amerika əlinə verməyir. İran bir gün abad olacaqdır. Yəni, hər kəs öz ana dilindən müdafiə eləsə olur ingilisin əli, Amerikanın əli. O nə zaman necədir? Əlan siz bu müqəyyətdə, bu müqəyyətdə ki görürsünüz, yadınızə gətirin ki İran o müqa nə qəd Azərbaycana, nə qəd Bakıya, nə qəd keşvərlərə ki tazə istiqla tapmışlar, kömək eləyibdir. Əlan siz o köməkləri heç gözə gətiririk. Gətiririk, kömək eləyib Azərbaycana, bilirsiniz necə? Ermənistana topu tankı verib Azərbaycanın torpağını işgal eləyiblər. Odur kömək eləyib, düzdür. O köməklərdən eləyib, çox təşəkkür eləyirəm. İndi isə Sarafdan eşidirik, sonra Almandan eşidəcəyik. Buyurun lütfən. Buyurun. Sarafdan buyurun lütfən.
Selam. Selamlar, hoş gördük sizi. Yorulmuyorsunuz. Çok sağ olun. Ben her şeyden önce koyu dostumuz ki söhbət edirdi, ona mən xaişdi, besela o sözlərinin cavabını vereyim. Buyurun. Ay mənim əziz qardaşım, sən ki besela nəmə dilində danışırsan, türkçədən heç işgali yoxdur. Vəli, ərz olsun xidməti və ağa xaiş edirəm, qulağı aç eşit, sən dedin mən Azərbaycanlıyam, demədin Azərbaycanın arasından. Vəli, danışığından nəmə dilidir, o da bizə əzizdir. Yəni, fərq eləmir, türk dilidir. Bəli, zəngən tərəfi. Bax, qardaşım, sən farslarla qardaş olursan, həqqin var olasan. Vəli, yadında qalsın ki, farslar sənin nənivi, bacıvi, arvadıvi, uşağıvi, özüvi eşşək eləyir. Bir saat tamam televizyonun bunu görsətdi, traktorun müsabiqəsi ilə Beslap polisin müsabiqəsində görsətdi, sənə yaman dedilər. Əgər sən o yamanları qəbul edirsən, lütfən get siqə qutdur ginə. Siqəsiz qardaş olmaz. Get ginə mallıya da bu pul ver, siqə qutdur ginə. Bir, bu biri. İkincisi, sus ki, sənə nisbət verdilər, dedilər, sıçmayacaq bu suslar acından ölə. Əgər sussan, fasların poxu yeysən, bağışla. Bağışlayın. Get qardaş. Çox çox üzr istəyirəm. Yəni, lütfən onu, o kəlməni. Səhv, lütfən, mən də üzr istəyirəm. Mən o türkü dilində onu deyirəm. Yo, ki, deyiblər. Bu sözlü deyində, burada televizyona ailələr qulaq asır. Vəxti ki, elə bir tohinləri deyirlər, sən qəbul edirsən, get farsınan qardaş ol. Xahiş edirəm, siqə qutdur. İkinci, bunu sən nəzərində saxla ilə, qardaşım. Mən özüm Azərbaycanlıyam, türk Azərbaycanlıyam. Mənim vətənim də Azərbaycandır, Sarabda doğulmuşam. Paytaxtım da Təbrizdir. Yaşasın Azərbaycan. Çox sağ olun. Qaldı o kəslər ki, türk Azərbaycan bayrağının altında. Gedirlər, faslara xidmət edirlər, onlar dar həqiqət nökərdilər, onlar vicdanların, şərəflərin satırlar. Əgər sözləri var, gəlsinlər, öz sözlərin desinlər. Niyə day, canavardırlar, niyə pişik paltarı geyirlər? Gəlsin, desin, mən canavaram, mübarizəm də budur. Bəli. Çox təşəkkür edirəm. Sən nigaran olma, bir şey izafə edeyim. Bax, buyurun. Biz tamam türk dövlətlərinin hər birinin bir ləhzəsi var. Heç məsələ dəyər. Bunu biz bağışla, istiqlal tabandan sonra biz həll eləyəcəyik. Kəmayın ki, Rezaxan kutata elədi, gəldi üstünə, ayrı dilləri qoydu kənara, dər surət ki, Mazəndaran türkləri, Mazəndaranlılar farsı danışanda farslar bilmirdi. 80 il hökumətin zurur gücünün altında təzə indi bilirlər ki, Mazəndaranı nə deyir və fars nə deyir, Şirazlı nə deyir. Bu bizə ev dər, biz türk qardaşıq, hər yanda türk var. Türk dilində ayrı ləhcə ilə danışırlar, onlar bizim qardaşlarımızdır. Biz qardaş ola bildik. Vəli farsi ki, faşistdi, onunla bizim qardaşlığımız tutmaz. Qardaşlıqda fəqət o yamanları ki, deyirlər, biz gərək əvvəl o yamanları qəbul eləyək. Xüsusən o qardaşım ki, beysila ləhzəsi nəmədi təqribən o tərəflərdəndir, ona mən bu sözü deyirəm. Qulağın açsın, eşitsin, qardaş oxuyur, xahiş eləyirəm. Get ver, Xaməneyi sənin siqü, qardaşlıq siqəsi oxusun. Qardaşlıq siqəsi oxumasın ki, qardaş ola bilməzsən. Onun xanavadəsi sənə həram olar, sənin xanavadın ona həram olar. Amma Xaməneyi sənə siqü oxusa, o zaman sən həlal olar xanavadın.
Təşəkkür edirəm Əhməd bəy, məmnunam o qonağınızdan. Çox sağ olun. Sizdən. Çox sağ olun. Mən də təşəkkür edirəm. Almandan bir telefonumuzu eşidirik, sonra yenə də telefonları qəbul edirik. Buyurun. Salam Əhməd bəy, yorulmuyorsunuz. Salamlar doktor, buyurun. Mənəm siz xəttən. Sizsiz doktor, buyurun. Bəli, salam ərz edirəm. İstifan yaxşı oldu bu şəbəkənin barəsində bir sözü açdınız və gələcəkdə inşallah çox danışın. Bu şəbəkə birisi də əvaxırda bir dənə böyük bir məqalə yazıbdı. Əlbəttə çox dolaşdırıbdı. Bəli. Vəli çox da çətin anlandı. Elə fars dilində bilmirəm nədir yazılı. Çox da çətin və ziddi nəqizdir. Bir tərəfdən də əgər Azərbaycan kəlməsi irqçılıq bir kəlmədir. Azərbaycanlılıq da bir irqçılıqdır. Bir tərəfdən də gərək bu zadın adı türk olsun. Yəni türk olsa irqçı olmuyor. Vəli Azərbaycanlı olsa irqçı olduğu üçün orada öbürsü millətlər yaşayır. Ve çok burada meseleler elbette gelir qabağa. Bu şəbəkə elə böyük iradə ordadır ki, bunlar məhvidirlər. Bir qol Cənab Ziyasət bizim ustadımız Məchulul Hüveyyə və Məchulul Nəmənə bir məkan, bir şəbəkədirlər. Özləri də bir quruq təkindir. Elə kafidir biri bunların əleyhinə bizzat yazsın. Görürsən, forar elə neçə yerdən töküldürər. Sağ olsun Leyla xanımı ki, doğrudan cürət eləyib ki, beləncəvi iki dənə namə yazıbdır bunların zədinə. Əlbəttə, onun üçün rəft verirlər bir ayrı quruha. O da düz deyil, vəli Leyla xanım doğrudan cürətli bir xanımdır. Bu burası. Saniyəm, bizim bu ağay Mehran Bahari adına ki, mən biləni bu bir zaman komünist imiş, Lenin zadı vırarmış, Çin çəkir. Zadında sonra da oldu, nəminə Yahvə, beləncəvi zadı oldu. İndi bir nəminə olub bilməyəm. Hələ hərdə olub, olub. Əhli həq. Yahva ha, axırda yazardı. Yahva Yahu ilə belə bir zat yazardı. Ələvi, bəli. Elə, onlarla işim yoxdur. Hər halda onun məsləkidir. Vəli, böyük iradı burasında ki, bu tanım kimdir elə yazıyor burasında. Bu zatnaməsində yazıyor ki, əvvəllərində elə yazıyor ki, Azərbaycanlı gərək o zaman zat ola düz ola ki, Türk adı, yəni Türk rişəsi, Azərbaycanın Türk rişəsi tapıla. Yəni Mehran Bahari ki, özü tapa bilməyəcək heç. İstəyir ki, bizim xəlqdən intizarı budur ki, geçsin tamamı qəbirləri, indi 4000 il bundan qabaq tamam qəbirləri sözsünlər, bir dənə Azərbaycan kəlməsi tapsınlar, tabuğa qəbul edəsin. Taza bizim New York'dan bir dənə cavan danışməndimiz yazıbdır Urxun zatlarında az kəlməsi var deyiz. Qəbul eləməkdir, az kəlməsi də yoxdur. O yazıb ki, buna məqaləsində, bir dənə oxuyubsuz ya yox, az kəlməsi Urxun yazılarında vardır. Və taza biri də təzə yazıbdır, Oğuz. Oğuznamədə də az kəlməzikdəndir. Bu, onları da qəbul eləmək. Bu gəlib dəvdən, gələk, Ağay Mehran Bahari biz bir sual verək. Ağay Mehran Bahari, əgər siz deyən adı bizim bu xəlqin üstünə qoysaq, məsələn, siz deyən Türk, siz bu xəlqin Fars istemarının ya İrançılıq istemarının altından qutarmağından razısizmi? Mən bunu nə qədər məqalələrini oxumuşam, bir kəlmə, əslən müxalifdir. Mən Facebook-da bundan nə qədər çətləşdim, bunların hansı idi bilməyəm, biri idi, bilirəm, özü idi ya, hər kəs idi ki, ağa, sən mənim ölkəmin azad olmağından razısan yox, əslən cavab vermədi. Yox, başladım, razı deyil, mən deyim, buradan, doktor, bunlar neynirlər, ustalıqla, hətta bəzən panirarizmində əleyhinə danışır. Amma əmələn Azərbaycançılığın əleyhinədir. Yəni, bu ola bilməz ki, adam həm zindanın tərəfdarı ola, həm azadlığın, ola bilməz. Ona görə bunlar başlayıblar ki, türkçü olsa, olmasaz, deməli, Kirman türkləri bə nə olacaq? Məlbim, Qaşqay türkləri nə olacaq? Nə bilim, zadın İsfahanın yanında, kəndin qırağında 4 dənə türk orada varmış. Bə o nə olacaq? Bəs deməli, bunlar belə ki, yapışdırıb. Deyirlər ki, İran türkdür. Yəni, İran dağılmasın. Yəni, xilasəsi budur ki, sözün, o Bakıdakılar demişkən, Məmməd qulusu budur ki, İranın dağılması ilə müxalifdirlər və ona görə də nə şuar verirlər versin, İranın da dağılması ilə müxalif olan əməldə farsçılığın nökəri qulluğundadır. Vəssəlam. Ayrı bir söz yoxdur burada. Əhməd bəy, bunların fikirləri əvvəldən məlumdur. Bunlar İran türkçülüyü, bilirsiniz, bu cürdür, İran türkçülüyü. Fərz edək, bu İran türkçülüyü, bu cür zaten ki, İran bizimdir. Bəzilər deyilə İran bizimdir. Əlbəttə, bu bir dənə bir faşistdir, bir iddiadır, iddiadır ki, İran bizimdir, gərək bizim olsun, beləncə, beləncə. Bəzilər də deyilə ki, vəli bəzilər də deyilə ki, İran, gərək biz İran türkləri, nəminlə, həqlərinə laq belə. Fərz deyilə ki, İran, bu cür qaldı İran türkləri. Aya, İsfahanda sən 4 dənə türk mədrəsəsi aça biləcəksən, sənin uşağın gedib İsfahanda, küçədə, bazarda, nə bilim, orada, burada fars olacaq, qədər. Sən Kirmanda türk danışqahı, türk mədrəsəsi aça biləcəksən ya yox?
ata bilmeyeceksin, imkanı yoktu. O ki bunların zatları çok böyle bir boğranç bir zatları var ki. Bunların hedefleri budur. Sayın Doktor Asgaz'da bu sözde işledirdi. Hedefleri budur ki Azerbaycan, Azerbaycançılık, Azerbaycanlıları istihlal eləsinler, təhlil eləsinler, ərisinler. Türkçülükdə, Türk dünyasında onu da aparsınlar indi o Qazaqıstanın ya haranın isteplərində boşlasınlar. Sahipsiz boşlasınlar desinler elə budur olsun. Xeyr. Biz üçün Azərbaycan hərəkətinin mehverində sayın nəyə? Bunlar əlbəttə haşiyyədirlər, bəlgələr müvazib olmaq. Azərbaycan hərəkətinin mehveri ibarətdir. Bundan mən Azərbaycanlıyam, mənim bir dənə ölkəm var, adı da Azərbaycandır. Mən istəyəm bu ölkəmi Fars istimarına əlindən qutaram və ondan o nə eləyə bilirəm mən o birisi türklərə ki, Kirmanlardırlar, Şirazlardırlar, Ardalar kömək eləyəm. İsrail indi elə bilir, Yahudilərə kömək eləsin, bərəngi məmləkəti vardır. İsraillər bir zaman Yahudilər tamam Avrupada bir dənə yer bunlar dövlət tapa bilmirlər, orada sığınacaq alsınlar. Əslində imkanı yoxdur. Tamam zatlar gərək çıxırlar bunlar Avrupadan. Avrupadan gərəksin, hətta Rusiyanın özünü də bunlar dadır. Madem ki İsrail dənə dövlətidir, indi hər yerdə bunlar incisun qasıbıra girə bilərlər. Biz o zaman Türk dünyasına xidmət edə bildiksəm, dənə Türk dövləti İranda, Azərbaycan dövləti İranda sən yaradasan, ondan o nə sən eləyə bilərsən, qardaş? Xeyr, bunların hədəfi o da, bunların hədəfi odur ki, elə Azərbaycançılığı, Azərbaycanı götürsünlər oradan, ərisinlər və ondan o nə olacaq, özlər də heç bilmirlər. Və xahiş eləm gələcəkdə də bu yazının üstündə elə bu yazı qəşəb bəhanədir. Bu yazının üstündə dəvət eləyin bizim o bilgili insanlar da gəlsin, bu yazının üstündə çox bəhs eləsin. Bizim haşiyədə neçə dənə iri vardı? Bir də vardı, vardılar ki, deyil, İrançıdırlar, Azərbaycançıdırlar, Türkçü deyirlər. Ki, bunlar bizim bu çəpilərdir, komünistlərdir. Bu qrupda İrançıdır, Türkçüdür, bəli Azərbaycançı deyil. Yəni, bunların ikisinin də elə hədəfləri yine İrançılıqdır. Pan-İranistidir. Ağay Mehran Bahari pan-İranistidir. Bir hədəfi pan-İranistidir ki, İran dağılmasın. Dostlar da bunu bilirlər. Əhməd bəy, bunlar haşiyədədirlər. Bəli, gərək müvazib olmaq bunlardan. Bəli. Bunlardan gərək müvazib olmaq. Sağ olasınız, bəhsizsiz atıbsınız. Çox əlləriniz ağırmasın. Sağ olun. Biz Marağadan, Tehrandan sonra bir də Almandan eşidəcəyik. Marağadan, buyurun lütfən. Marağadan. Alo, selamlar. Selamlar. İyi olmuyor Zahmet Bey, hoş gördük. Çok sağ olun, hoş gördük, buyurun. Zahmet Bey, bizim vətənimiz... Alo. Bəli, buyurun lütfen. Zahmet Bey, bizim vətənimiz Azərbaycanlı. Bəli. Prezidentimiz de İlham Əliyevdir. Zahmet Bey, bir tane sualım var biliyorsunuz. Buyurun. Bu ehtimalı vardı, İsrail Azərbaycandan həmd edir İrana. O ehtimal, mən mütəxəssis deyiləm nizami məsələlərdə, amma o ehtimal heç yoxdur. Belə bir şey ola bilməz. Yəni, lojistik baxımından da bu İranın yaratdığı hayküydü. Belə bir şey yoxdur. Olsa da bizə yaxdır da. Eləməyəcək. Elə bir şey yoxdur. O İran Azərbaycana fişar gətirməsi üçün o sözləri atıb ortaya. Elə şeyləri eşidiniz. İnanmı bu. Yəni, bir şey ki, imkanı yoxdur. Yenə deyirəm, mən mütəxəssis deyiləm. Vəli İsrailin Amerikada, Azərbaycanda nəyi var ki oradan həmlə eləsin? Bu həmlə eləmək üçün buna top lazım, tüfəng lazım, təyyarə lazım, muşək lazım. İsrailin Azərbaycanda heç nə yoxdur. Nətər Azərbaycanın da İsraillə qonşu deyək ki, deyək gəlib oradan keçəcək. Azərbaycanın İsraillə arasında var Ermənistan, Gürcüstan, Qaradəniz, Türkiyə. Bu necə ola bilər? Bunlar hamısı hava sözlərdir İran atıb ortalığa, qulaq asmayın elə şeylərə. Hesab İran bizə göyə qoxuydu. Hadi məsələn mən oradan həmlələsə biz yardım olardı, fəqət ona göyə qoxuydu. Mən İran, bu ehtimalı verir. İran Azərbaycana bu məsələdə fişar gətirir. Ayrı bir məsələsi yoxdur. Heç bir... Düzdür, bizə göyə də biz olanın iyiləşmək. Bəli, özünün dərdi var da, ayrı dərdi var. İsrail bəhanədir. Çox təşəkkür edirəm fikrinizdən, sağ olun. Sağ olun. Tehrandan İnşallah işinə... Bəli. O gün yetişəcək ki, silahlarımızı götürəcəyik. Bunlar ipini yaxıraq. Çox təşəkkür edirəm. Tehrandan eşidirik. Sağ olsun Mərağadan əzizimiz. Tehrandan buyurun lütfən. Alo. Bəli, buyurun lütfən. Salam, yorulun Yasovar bəy. Salamlar. Sağ olun. Yaşasın Azərbaycan. Sağ olun. Ben bunu istedim deyən ki, özü sözü nəzərim var idi. Azərbaycanlıyın Fars adında qardaşı yoxdur. Necə olar ki, mənim öz, məsələn, qardaşım olsun, gəlib bu günlərim Azərbaycanı xərəb qoyurlar. Bəli. Azərbaycanın millətinin bu günlərim yarısı sürgündür. İran, Tehranda, İsfahanda. Kərəkdə, o yanda, bu yanda töküblə dağıdıblar Azərbaycanla. Azərbaycanla nədir bu Azərbaycan qardaşı olar? Bunlar gedirlər 100
1000 kilometrelerinden o İran'ın quru yerlerine su götürürler, getirirler, töçürürler o quru yerlere. Azerbaycan'ın milletini götürdürürler, onları orada yerleştirirler. Bunlardan bize nedir kardeş olacak? Bizim dilimiz 30 milyon neferiz burada. Yasaktı burada, İranlı kadehendi. Bir tane ruznamemiz, bir tane televizyonumuz yoktu. Neyse tane şebeşe vardı, onun farsız alışı, akırında getirdi bir tane şeyle, Türkçe koyuyor, onun adını koyuyor için hemen hadi. Türkçe dildi. Bu Türkçe'de. Bunlar neden olarak bu kardeşlik olur? Elenden bizim aleyhimize. Bunların bir tane haberlamalar bizim aleyhimizdedir. Ben. Nermo Ahmet Necad danışırdı. Tazikistan'dan su getiren hem Güney Kurasan'a hem o ben. Simnan'a. Ben. Ama burada Urmiye Gölü'nü burada kurdular. Bilerek kurdular. Ben. Doğru. Görürüz ki elen bir bilen belen buyurun Zobal Bey. Değerim belli. Düzdü. Yani Tazikistan'dan yox ey, Kırgızistan'dan su çekir Simnan'a, Khorasan'a. Yani üç ölkənin üstündən istiyir. Keçer lülə getirir oradan bura. Simnan'a hava deli Azerbaycanlı ki köşür zafarı orada yerleştirir. Yani Tehran'da kereste de yer kapılır. Bir, yavaş yavaş başlayır lafarla Simnan'a kereste bir yollarım. Ben. Buradan bize nedir kardeşleri? Hansı kardeşi? Bu mütəssiflər olsun ki bazı insanlarımız vardı. Bunları yani bakırlar, İslam'ın mallarının simasında görürler, ona göre bunları bel bağlayıplar. Derler ki malla gidenden sonra İslam'da geldi. Ama bir İslam'da çok da ehemmiyeti yoktu bize. Bize Azerbaycanlılık, sonra Türkçülüktü. Milleti, vatanseverlikti bizim kalbimizde, yüreğimizde yer salıktı binlerim. Ben. Çok lazım olursa bizim aramızda da sıra tayin edildi bunlarla. Sonrasında bizim aramızdaki meseleleri. Hı hı. Çok teşekkürler. Sağ olun fikrinizden. Programımızdan da teşekkür ederim benimlerim. Çok sağ olun. Alman'dan eşidirik. Sonra yine de güneye kaydacağız. Alman'dan eşidirik. Biraz vaktimizden hala var bir 5-6 dakika. Alman'dan buyurun lütfen. Salam Ahmet Bey. Bağışlar. Ben yine de muzahim oldum. Hayş ederim. Buyurun. Ancak çok güzel programdı bu. Ben de mesul oldum ki karışan ve bir iki mesele var onu arz edeyim hizmeti. Buyurun. Evvela ben özümü tanıttırırım. Ben Erdebil'in etrafında olan Zeyvə kəndindənəm. Zeyvə də Şaməsbi, Külli, Zərdəli, Zeyvə. İndi o qardaşımızın nəzəri ilə getsək, indi Azərbaycan bəy, o qardaşımızın o nəzəri ilə getsək, sizin bu dediyiniz o məntəqə Rusiyanın harasında olur? Deyirsən, yenə deyir ki, Rusiya. Əslən, o məlum idi ki, o özünü itirmiş, ben. Ve bir asimile olmuştu. Hatta o Azerbaycanlı da olmuş olsaydı asimile olmuş ve özünü tutmuş bir insandı. Sen bilmir Şurevi neydi, Azerbaycan'ın güneyi haradı, kuzeyi haradı. Hiçbir şey, itilatı yoktu. Geçsin biraz mutale eylesin. Hiç olmazsa sonra eğer bir bak telefon eyledi, mantığıyla danışsın. Helenci adamların sözüne kulak verme. O ahmakana bir söhbətler dedi, cevabını da dahi ona vermək de lazım deyir hiç. Bəli, mən, bu benim doğulduğum yerdir kardeşim. Əcdadım da orada doğulubdu. Atam, anam, babam, ne bilmem, hamısı orada doğulubdu. Ve mən de fəxr edirəm ki, Azerbaycanlıyam ve Türk'üm. Yani mən Azerbaycan Türk'üyəm. Ana dilimde Azerbaycan Türkçəsidir. Gəldik o Mehran Baharı adlı şəxsin məsələsinə. Həqiqətin istəsəm, mən neçə dəfə nəcür ola bilər ki, bir insan bir gündə 7-8 dənə yazısı həm ərəb əlifbası ilə, həm də latin əlifbası ilə saytlara verir, ora verir, ora verir. Pəs bu görsədir ki, bu tək bir adam deyil. Bunu ki siz mətrə elədiniz şəbəkədi və vağən ilə şəbəkədi. Mən ümidvaram ki, gələcəkdə bunların adlarını da əgər səlah olsa ifşa eləyəsiniz ki, kimlərdir? Bunu tanısın millətimiz. Mehranı Baharı adında bir şəxsin, o da o qiyafədə, o filanda adam elə bilir ki, yox, Amerikada durub gəlirdi. Azərəş bəy, bu kitabı mən bir-bir oxuyacam. Bu kitabın birinci cildində, birinci içində özünün el yazısıdır, yazıb. Əhməd Obalya sevgilərlə 2000-ci ilin 12-ci ayın 10-unda veribdir. Bu kitabı mənə. Bəli, yəni biz gördüm. Washingtonda Pişəvərinin il dönümü üçün bir mərasim tutmuşduq. Orada özü bu kitabı verib mənə. Bəli. Adamın da adı Mənuşdur.
Mənuç. Mənuç çehridi, biz Mənuç deyirik de. O, bəli də, Mənuç. Xodmani addı yani, desək bəli, bilə. Bəli, bəli, görürüm. Bu, o şəbəkənin biridir. Bəli. Biridir. O, o Mənuç ki, mən görmüşəm, Mənuçer ki, mən görmüşəm. Onun qiyafəsi ilə o, o şəkil bir-birindən fərqlidir. Mən deyəcəm bunları demirdim, amma ki, day məcburuq danışaq da, bilirsiniz. O bəli, qiyafə hara, bu qiyafə hara. O da bəli. Deyil. Bunların şəbəkəsinin yazılarından bəllidir ki, biri də oturubdur İstanbulda, gedib İranda o saz havalarını araşdırıb qayıdıbdır, yazıbdır kitablarını. Yəni, biz bu şəbəkənin bir hissəsini tanıyırıq. Elədir. Amma Azərbaycan hərəkatında bu bəhsi istəmirdi yataq. Çünki içimizdə boş yerinə enerji qoyur. Amma madəm bunlar Azərbaycansılığın üstünə hücum eləyiblər, biz də açıb danışmalıyıq. Adamın kökündən başdan ayağa fırıldaqdan sonra heç bir şey yoxdur. Yəni siz baxsaz, Facebook şəbəkəsində də, hər yerdə də həmişə adlarını gizlədirlər. Qardaş, sözün, əgər inanırsan, kişi kimi çıx sözü deyir, deyirən ki, mənim də adım budur. Bəli. Niyə adı Rafael Bulaga qoyursan? Rafael ilə Bulaga hara? Kitab adam bu böyükdə bilirsən neçə səhifə kitabdır bu. Bu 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 400-ə yaxın, 400 səhifəyə yaxın bir kitabdır. Hansı ağıllı insan kitabı yazar 400 səhifəlik zəhmət çəkə araşdırar, elmi araşdırmaları var burada. Sonra gətir adını qoyar Rafael Bulago. Deməli sən deyirdi ki, o farsların bir sözü var, Rigi bir kəfşdarı da belə bir sözü var da onların, düzdür? Doğru. Ne, doğru. Sen bir derdin var burada adı gizlədirsən. Kimdən qorxusan? Elədir. Elədir. Bir adam ki Azərbaycanlı özünü deyə Azərbaycançıyam filan, Azərbaycançı yox, Azərbaycanlım, türkçüyəm. Adını da gizlədən nədən qorxur bu? Bəli. Bilirsən, budur, doğru buyurun deyir. Lütfən. Əlbəttə ad gizlətmək, məsələn mənim elan 30 ildir yazılarım Azərəxşada inandı. Yəni bu adı adət eləmişəm, amma əsl adım Qulam Hüseyndir. Bəli. Bunu da gizlətmək lazım deyir ki. Yox, siz axı bilirsiniz, bir nikon qoyursunuz. Kəndimi də dedim, doğum yerimi də dedim, hər yeri də mən dedim. Yəni buna bir şey yoxdur ki. Əksiz vardı, səssiz var, adamlar sizi tanıyır, hamı tanıyır sizi. Bəli. Bilirsiniz, bu fərq eləyir o adamdan ki, gedə İngilistanda almanız adından bir dənə modelin əksini qoya, onun dalını götürə başda yazmağa. Bu biz onun yazılarında hiç bu zat eləmirdik yani. Çünkü bir zamanda Qızılbaş Qara Qoyunladı ilə yazırdı bu. Mən bunu da deyim sizə. Qızılbaş Qara Qoyunladı. Xəbərim yox idi bunun. Bəli, Qızılbaş Qara Qoyunladı ilə yazardı Mənuçer. İndi də Mehran Bahar oldu. Və sonralar düzəlirdi. Biz də sevinirdik ki, insan da yavaş-yavaş düzəlir. Amma bu axır-axırda yap körladığına görə biz məcburuq başlayıb danışaq bunun haqqında. Zaten yazıları biraz məşkuk idi, qarışıq bir şeylər idi, ancaq qalsın. Mən bir neçəsini oxudum, sonra dedim bu nə cür Azərbaycanlıdır ki, belə yazır. Onun bəhsinə getmirəm. Amma qaldı bir şey var, İran türkləri adında bir şey yoxdur, Əhməd qardaş. Bəli. Doğru. O türklər ki, Xorasanda, Qəşqayda, Oyanda, Buyanda, Azərbaycanın mərzlərindən xaric yerlərdə yaşayırlar, onlar tarix prosesində, Nadirşah dövründə, Səfəvi dövründə, xüsusən Səfəvi dövründə, xüsusən Səfəvi dövründə köçürdülmüş Azərbaycanlılardır. Rizaxan dövründə və belə dövrələrdə köçürüblər. İran türkləri adlı bir millət yoxdur. Azərbaycan millətidir, didərgin düşmüş, təbid olunmuş, vətənindən qovulmuş, vətənində müşkilat yaradıblar, nəcür deyərlər, təbid eləyiblər, min cürə başlarına bəla gətiriblər, bədbəxtlər hərəsi gedib bir yerdə bir, orada özlərinə bir koloni kimi bir yer düzəldiblər, orada yaşamağa məşğuldurlar. Fars şövinizminin sültəsinin altında. Xorasanda, Qeyrə, mən bundan artıq vəxti istəmirəm tutam, ancaq bunu istəyirdim, deyəm ki, çox sağ olasan ki, bu Mehran Baharı məsələsini açdın və bunu da hamı bildi. Hamı da baxsın saytlara. Bu saatda Mehran Baharının saytlarda hər saytda 5-6 dənə ərəb əlifbası ilə 5-6 dənə nəcür deyərlər, latin əlifbası ilə var. Axı bu adam nəcür bir canavardır ki, oturub bunların hamısını bir həftədə yazır, hamı saytlara da pəxş edir. Və mən arzu edirəm ki, xahiş edirəm ki, bu adamın o yandaşların da mərifçilik eləyəsiz. Görək bunlar kimdirlər? Niyə belə təfriqə salırlar? İrançılıqdır dərdi ona görə. Niyəsi odur? İrançılıq. Bəli. Deyirlər İran dağılmasın.
İndi bir şey de ben size vaktini gelirken koyayım bunu da deyim. Ürəyimde kalmasın. Buyurun. Bak neçə vaxtı Parslar el ayağa düşüb ki İrana həmlə olacaq. Los Angeles'də, Avrupa'da, o yanda, bu yanda, radyolarında, nə bilim, televizyonlarında da ölürlər. Onlar bilirsən nədən qorxur? Onlar qorxur ki, o İran deyilən xaraba əgər bir hücum olsa, o məmləkətdə olan millətlər hamısı öz azadlığına ələ alacaq. Və o bir dənə dostumuz telefon elədi, dedi ki, Azərbaycan... məsələ Azərbaycan məsələsində danışdı. Qardaşım, fəqət Azərbaycan öz istiqlalını istəmir ki, Türkmen də istəyir, Ərəb də istəyir, Bəluç də istəyir, Kürt də istəyir, Azərbaycan da istəyir. Qoy o Fars da bizim təlaşımızın sayəsində bir çara o şivinizmin sitəmindən azad olsun, bir tikə yerdə İsfahanda Şirazda özünə bir dövlət qursun. Ona xatir bu Fars şevinizmi vəhşətə düşüb bu həmləyi nizamdan. O həmləyi nizamı indi ya olacaq, ya olmayacaq. Olsa da bizim millətimiz gərək amada ola, hazır ola, hazırlıqlı ola, Azərbaycanın sınırların dərhal Fars rejimindən ayıra, öz dövlətini qura. Çox sağ ol, bundan artıq mənim ərazim yoxdur. Çox təşəkkür edirəm, çox-çox sağ olun. Bizim vaxtımızdan 5 dəqiqə keçibdi, ona görə biz bu mübahisəni, devamını gələcəkdə aparacaq. Hələ biz bir şeyin üstünə açmamışıq. Danışacaq bu haqda, çox da danışacaq. Çünki görünür ki, bu şəbəkənin içində bəzən dəyərli yazıların yanında sui niyyətlər də vardı. Biz demirik onun orada o şəbəkədə yazılanların hamısı yalandı, yox. Orada dəyərli yazılar da vardı, söhbətsiz. Ədəbiyyatımız haqqında və s. Amma bunların dalında əgər siyasi hədəf yanlışdırsa, gəlib Şəhriyarın gözəl şeirini oxuyub, sonra İrançılıqdan danışmaqla biz müxalifik. Gəlib Süleyman Rüstəmlə Şəhriyarın yazışmalarına dayanıb, sonra qayıdıb İrançılığı müdafiə eləməklə biz müxalifik. Çünki İrançılıqdır ki, bizim başımıza bu oyunları gətiribdir. İran dağılmayana qədər adını nə qoyursunuz qoyun, bizim evimiz yıxılır. Bizim azadlığımız da, insan kimi yaşamağımız da, türk kimi yaşamağımız da ancaq və ancaq İranın dağılması ilə ola bilər. Çünki İrançılıqdır ki, türkçülüyün bir nümrəli düşmənidir. İranın bütövlüyü türkçülüyün bir nümrəli düşmənidir. Onun üçün adını türkçü qoyan İranın bütövlüyündən danışmaz. Biz bu haqda söhbətlərimiz olacaq gələcəkdə. Yenə də bizim də olduğunuz üçün sağ olun. Sabahın verilişində bir daha deyim ki, Washingtonda John Hopkins Üniversitesinin araştırma mərkəzində, Qafqaz mərkəzində Frederick Starr'ın tərtibi ilə, həmkarlığı ilə onun işinin nəticəsində, fəaliyyətinin nəticəsində birinci dəfə olaraq Güney Azərbaycan simpoziyumu keçirilibdir. Simpoziyum demək, seminarı və bir danışıq olubdur. İki dənə əsas çıxışçı olub orada. Hər ikisi Güney Azərbaycan haqqında danışıbdır və əsas çıxışçı da Sayın Doktor Şapur Ənsarı olubdur. Öz şəxsi xatirələrindən danışıb. Bu haqda, biz də iştirak eləmişdik o seminarda. Bu haqda sabah Sayın Cavad və İsmail Bəylinin danışığı olacaq, verilişi olacaq. O verilişlə birlikdə biz hamınızı Günas TV ilə qalmağa dəvət edirik. Sağ olun, salamat qalın, yenə də bizimlə qalın lütfən.